Baş sponsor Batı Göz Klinikası. Hususi sponsor Medera Hospital. Sponsorlar: Uzman Urolog Bahtiyar Hüseynov, Nevropatolog Jale Garayeva, Zob Hekimi Xəqani Həsənov, Gence İstanbul Genetics Klinikası, Ayten Sonsuzluq Mərkəzi, Oftalmolog Cerrah Gülşen Dikmen, Regeneratif Tip Kök Hüceyrə Mütəxəssisi Ayten Aliyeva, Travmatolog Ortoped Cerrah Mahmud Bilir, İlğım Ədviyyatları Nömrə 1 Psixologiya Mərkəzi və Darenka Şirniyyat Məhsullarının təqdimatında Səni Axtarıram başlayır. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib? Xeyr. Öldürmüsüz? Xeyr. Bəlkə ana doğru deyil, onun qızı yaşayır? Şəbnəm ölüb, yoxsa öldürülüb? Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri, əllər. Birazdan səni axtarıram da. Həqiqətən də çox ciddi bir adım. Günə qədər hər kəs sizi, uşaqların anası, yəni burdan da mən nə qədər uşaqlar vermişəm sizə. Amma indi bir axtarışa çıxırsınız. Əminsinizmi ki, bu axtarışa çıxmaq lazımdır? Mütləq lazımdır. Amma bilirsiniz də, siz sənə axtarıma yəqin ki, baxırsınız. Burada sonluqlar bəzən çox məyus edici olur. Acımə arzu edirəm ki, sevindirici olsun. Onda sizə belə bir sual verim. Əgər məyus edici olarsa, Nigar xanım ona, əsələn, tutaq ki, həbsxanada, tutaq ki, hansısa bir cinayətkar qrupun tələsinə düşüb, siz dəstək... Olaram, əlbəttə dəstək verərəm yenə də. Onda gedək studiyaya. Biz başlayırıq, əziz tamaşaçılar. Biz başlayırıq. Hər kəsin cüməsi mübarək olsun. Rəbbim bizə xoş xəbərlər eşitməyi nəsib etsin. Buyurun, Nigar xanım. Hər kəsi salamlayıram. Ay, nə qədər! Çox təşəkkür edirəm. Nə qədərdir, vay, mən gərək rəhbərliyə deyəm, gələn il bir 300 nəfərlik studiya olsun. Çünki studiyamız balaca, gələnləri keçirə bilmirik, studiyada dolu. Cüməniz mübarək olsun. Hamımızın gözəl-gözəl xəbərlər eşidək. Pisliklərdən uzaq olun, kimlərinsə çörəyinə bahis olmayın, kiminsə ruzisinə bahis olmayın. Vallahi bu dünyada hamımıza çatacaq qədər ruzimiz var. Allah hər bir bəndəsinə nələrisə veribdir. Ona görə sizdən bir ricam, kimlərinsə çörəyinə bahis olmayın. Egonuz, ambisiyanızı hamısını bir kənara qoyun. Mən keçən gün Ukraynada danışdım, yəni. Məndən çox bilmirəm ora kim gedib. Axtarışımla bağlı, axtarışlarla bağlı 13 ildə Ukraynanı qarış-qarış gəzmişim. Qarış-qarış. İndi ürək ağrısı ilə izləyirəm orada. Bizim o nə qədər iş quran insanlarımız var idi zəhmətlə. İndi onların deyirəm, ilahi, o gün fikirləşirəm ki, mənim Xıdır qardaşım Zaporojiyada necə əziyyətlə qurmuşdu onu. Hani indi, yəni, insanlar hamısı. Ona görə də neyin yiyin, yaxşılıq edin. Hamınızı öpürəm, təşəkkür edirəm. İnamınız üçün, eytibarınız üçün, sevginiz üçün, mənə verdiyiniz dəyər üçün, yıxıldıqca əlimdən tutduğunuz üçün, yıxılmağa qoymadığınız üçün. Tək başınayan, amma siz varsınız. Heç müdafiə edənim də yoxdur. Amma siz varsınız, çox sağ olun. Nigar xanım,
Həqiqətən də şokdayım. Düşünürəm ki, illər sonra, 25 ildə, 25 il sonra siz bu axtarışa çıxırsınız. 25 il sonra qarşınıza çıxacaq şəxsin kimliyini də bilmirsiniz. Amma deyirsiniz ki, mütləq, xoş gedəm, biz getməliyik, hə? Çünki o adam əhəmiyyətli rol oynayıb mənim həyatımda, ona görə. Nigar xanım bir şəxsi axtarır. Bilsəz ki, o kimdir? Onu bəlkə də sən axtarramın izləyiciləri tanıyır. Bax, o şəxs Nigar xanımın həyatını dəyişdirən bir şəxsdir. Biraz sonra biləcəksiniz. Amma indi mən istəyirəm ki, bizim qonaqlarımızı təqdim edim. Ümid Yer Uşaq Sığınacağının rəhbəri Nigar Mənsimova studiyamızdadır. Bizim dəyərlimiz, canımız, belə hocalarla işləyərkən, bizə belə doktorlarla işləməkdən xüsusi qürur hissi keçirirəm, Jailə xanım. Jailə Qarayeva, psixoneuroloji mərkəzin rəhbəri, çox təşəkkür edirəm. Digər bir hocamı gördüm. Batı Göz Klinikası. Təşəkkür edirəm ki, bu cür professorları, uzmanları, nəhayət ki, Azərbaycanda belə professorlar qarşılayır bizim. Vay. Batı Göz ailəsi olaraq sizə təşəkkür ediyoruz, bizi davet etdiniz. Çox sağ olun. Ya benim hocalarım, ziyalı, bilim adamı, profesör, uzman, bak Batı Göz doktorlarda, doktorlarla çalışır. Ben doktorlar deyirəm. Doktorlar, profesörler, değer vermeyi anlayan, kıymet vermeyi bilen, sırf doktor kimi, minlərlə insanın gözünə nur vermək üçün sən axtarramdadılar. Təşəkkür edirəm. Kurtuluş bəy, əyləşin. Bizim əməkdaşlarımızdan kimsə... Bunu mən bura hələlik qoyayım, hələlik qoyuram, sonra alacağım. Sonra sizə verəsi deyiləm. Aha. Bizim əməkdaşlarımızdan. Deməli, Kurtuluş Yıldız, Batı Göz Klinikasının dəyərli hocalarından biri bizim studiyamızdadır, əziz tamaşaçılar. Və o hər dəfə gələ bilmir tez-tez. Amma mən qeyd edeyim ki, sən axtarramın ilk belə də ekspertlərindən biridir Arzu xanım. Arzu xanım Hüseynova, filologiya üzrə fəlsəfə doktoru, dosent. Xoş gəlmisiniz. Manşetal saytının rəhbəri Əli Vəliyev studiyamızdadır. Biraz sonra bizim dəyərlimiz, iqtisad elmləri doktoru Zahid Məmmədov bizimlə bərabər olacaq. Amma indi mən qısa bir anonsu diqqətinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılar. Biraz sonra Şəbnəmin ata və anası bu studiyada olacaq. İzləyək. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyir. Xeyr. Öldürmüsünüz? Xeyr. Bəlkə ana doğru deyil, onun qızı yaşayır. Şəbnəm ölüb, yoxsa öldürülüb. Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri, əllər. Birazdan səni axtarıram da. Və Fəzilə xanım burada olacaq, əziz tamaşaçılar. Hər kəs ekran qarşısına. Bilirəm ki, günlərdir, aylardır Şəbnəmlə bağlı. Xəbərlər gözləyirsiniz. Bilirsiniz ki, Şəbnəmin məzarı Azərbaycana köçürüldü və ekspertizaya verildi. Rəhlə xanım, dünya gözəli. Rəhlə xanım mənə halva hazırlayıb gətirmişdi. Dünən plov yeyib çıxmışam, bugün halva yeyib çıxmışam. Əyləş. Zeynəb, atan çox şey danışacaq. Çox şey danışacaq və DNA testimiz də verildi. Əziz tamaşaçılar, 30 il əvvəl Sumqayıtda doğum evində bir xanım uşağını dünyaya gətirir.
Ve sonra hemen uşaq Ahsaka Türkü olan Asiya Hanım'a verilir. O Asiya Hanım ki 4 defa uşağı olmuştu ama ölmüştü. Börekleri xəstəydi. Sonuncu defa hamile olduğu vaxt o uşaq da öldü. Elə hemen xəstəxanada, Sumqayıtda doğum evinde. O doğum evindeki orada Rəhilə Hanım tibb bacısıydı. Ki hansı ki deyirlər ki bu uşağın tapılıb o aileye, övladlığa verilməsində birbaşa iştirakçı Rəhilə xanımdır. 30 il əvvəl. Kimdir bu? O qədər zənglər gəlir. Bu tale ilə bağlı nə qədər insan bizə müraciət edir. Məsələn, könül zəng eləyir ki, o mənim bacımdır. Başqa biri zəng eləyir ki, bəli, xoş gedəm xanım. Texniki universitet, əvvəlki politexnik universitetində 90-cı illərdə təhsil alan Könül adlı bir qız var idi. Riyaziyyat təmayüllü məktəbdən gəlib qəbul olmuşdu oraya. Onlar yataqxanada qalırdı, onun Gülbəniz adlı otaq yoldaşı var idi, Gəncəli, Könül özü Kürdəmirli olur. Könül 18 yaşındaydı, günlərin bir günündə təcili tibbi yardım maşını gəldi, Könülü apardı xəstəxanaya. Sonralar eşitdik ki, onun bir uşağı olubdu. Həmən uşaq Ahsaka Türkünə verilibdi. Və o uşaq Qazaxıstana aparılıbdı. Və onlarla bu kimi bu taleni xatırlayanlar Zeynəb. Cümə günü ancaq görüş günü elan eləmişim. Yəni bu cümə günü ya. Bugün düşünürəm ki, xoş xəbərlər verim. Kimi üçünsə xoş, kimin üçünsə bəd xəbər ola bilər. Amma ən azı bizim axtarışımız yekunlaşırsa, mənim üçün nəticəyə görə xoşdur. Nigar xanım da kimisə axtarır. O da 25 il öncə görüşdüyü. Yox, mən danışmayayım. Gəlin, mən o kadrları istəyirəm. Qısa bir kadrlarımızı izləyək Şahin, onu verin. Mənim adım Nigar xaladır. Və sizin? Mənim adım Kamildir. Bax, sən indi gecə vaxtı buradasan ki, anam bilir ki, sən haradasan. Mən yox, anam adım. Anam ölüb, əsr atam Rusiyadadır. Rusiyada. Anan ölüb, atan Rusiyadadır. Bəs sizə kim baxır oğlum? Bizi bacılarım. Bacılarına neçə yaşı var? Biri 19 yaşı var, birində belə 18-17 yaşı olar. Aha, bax indi gecədir, bacıların heç səndən xəbəri yoxdur. Və səni axtarmırlar? Balaca bacılarım da biri, biri Lənkərandadır, biri də saxlayırlar. Kim saxlayır oğlum? Hə? Bir arvat var, o saxlayır. Şola, siz burada olanda mən gördüm ki, bir ikiz həm də əl açırdınız, dilənirdiniz, pul istəyirdiniz əmilərdən, xalalardan. Bir gün ərzində çox belə şeylər olur. Nə qədər gün ərzində siz pul para topluyorsunuz? Necə gün ərzində? Tüm gün boyu. Gün, nə qədər, gündə nə qədər pul qazanırsınız? Mən gündə, deyərəm də belə belə 2 şirman, 3 şirman qazanım. Sonra pulları nə inirsən? Yəm özümə paltar əyin başa alam. Biz gecə siz harada yatırsınız, yuxuluyursunuz? Damım belində. Odam var ha. Hə, deyə odam. O belə dəmir var ha, kvadratla. Aha. Onun üstündə. Bax, səni mən götürüb saxlasam, gəlin mənlə yaşayarsan. Mən? Hə. Onu tabi deyəm mən. Niyə? Sən qərar verməsin, çünki Nigar xala səni götürüb öz evində saxlayır. Gələrsən mi mənlə yaşamağa? Gəlməyənə gələrim, ancaq dostlarımı qoyub gedmərəm. Dostların hamısını birlikdə aparsam, hamınız gedərsiniz? Həri, mən gedərəm. Bəli, mən gedərəm. Uzaqda dururam, saçımı bururam. Anamı görəndə üzündən öpürəm. Ağlama, ağlama, bacım ağlama. Gözü yoldan gələr, anam ağlama. Nigar xanım, bax gördüyünüz bu şəkildəki balaca oğlanı axtarır. Bu hadisə onu stop kadrda saxlayın, dostlar. 25 il əvvəl bulvarda çəkilibdir. Bu Kamildir. Və 25 il əvvəl Ümid Yeri uşaq sığınacağının qurulmasının səbəbkarı Kamildir. Çox maraqlıdır. Bu gördüyünüz uşaq.
Ama bir şey diyeyim ha. Süd abi olsaydı burada onu o da eşidirdi. Yəqin eşidir indi evde ancaq mənə baxır onsuz. Ona sual verdi ki, Nigar xanım gedərsəmi mənim evimdə qalmağa? Dedi, gedərəm, amma dostlarımdan ayrılmaq istəmirəm. O balaca uşaq dostlarından belə ayrılmağı özünə ar bilir. Amma bir ana öz övladını satmağa, bir ana öz övladını atmağa, bir ana öz övladından imtina etməyi Zeynəbcim kabul edir. O çocuğun kalbi seni ne olursa olsun, hansı yanlışlığı yapmışsa hayatında yapmış, atan kadın bence anne değil, cinayetkar canidir. Çocuğunu atan bütün anneler benim için bir canidir. Nigar Hanım, Kamil'i... Ben onu geliyorum ki, Kamil yani dehşetli bir hayat hikayesidir. Şimdi bir onu sizlere göstereceğiz. Sonra kabul edeceksiniz, etmeyeceksiniz. Bu sizin öz işiniz. Ama bu ekranda gördüğünüz balaca uşağın dehşetli hayat hikayesi herkesi gözyaşına boğacaktı. Səni axtarıramın, mən həmişə deyirəm Nigar xanım. Səni axtarıram elə bir proyektdir ki, o bu ölkədə 5 ailədən 3-ünün mütləq həyatına toxunubdur. Və Kamilin axtarışına siz çıxarkən biz öz arxivimizi araşdırdıq. Və o zaman dedim ki, həqiqətən də mən çox yaxşı hər dəfə bu fikri səsləndirirəm ki, elə bir ailə yoxdur ki, sən axtarıram o ailədən toxunmadan keçsin. Dəhşətli bir həyat hekayəsi. Xoşqədəm xanım. Deməli, ümid yeri yaranmamışda, yaranandan sonra, yəni Kamilin bu ideyasından, mən sonra dəniz kənara sahilə düşüb, bütün gecə və gündüz günlərlə axtardım bu uşaqların hamısını. Bu, tanış olduğum həmin gecə. Bu uşaqlardan hansınsa əlaqəniz bəli, var? Bəli, bəli. Bir neçəsini tapdım. Ancaq ən çox axtardığım Kamil oldu, mən onu tapa bilmədim. Hətta bir dəfə verilişdən mən səslənmişdim, Kamili axtardığımı demişdim. O, ümid yerinə zəng çalmışdı. Ancaq bizimkilər da götürən telefonu təsadüfən bilməmişdi ki, nə Kamil və əlaqə itmişdi yenə də təkrar. Demişdi, mən Günəşlidə yaşayıram. Bu qədər bilirəm. Başqa heç nə bilmirəm. Ancaq Kamili çox istəyirdim görəm. Sığınacağında olmayıb da. Yo, yo, yo. Ümid yeri yaranmamışdan əvvəl mən hələ Azərbaycan Dövlət Televiziyasında çalışırdım. Gecə saatlarının birində dəniz kənarı sahildə açılışı həyata keçirilən bir restorandan çəkiliş edirdim. Operatorumla birlikdə idim. Və bulvarla biz yavaş-yavaş irəliyirdik maşına doğru gecə saatlarında. Çünki o restoranda keçirilən tədbir çox təmtəraqlı bir gecə idi, səhərə qədər davam edəcəkdi. Biz də bir radələrində oradan ayrıldıq, elə dəniz kənara sahilinə irəliyirdik maşına doğru. Bir də gördüm 10-15 nəfər küçə həyatında həmişə dilənən gördüyümüz uşaqlar plasma stollardan ibarət bir gündüz çayxana kimi fəaliyyət göstərən yerdə oturublar və köbut zarafatlar edirlər bir-birlərlə. Hətta bir neçə içkili böyük adamlar da var, bu uşaqlarla onlar da köbut zarafatlar edirlər, danışırlar və mən onda başa düşdüm ki, biz həmişə küçədə dilənən gördüyümüz və yalnız qəpiklər verərək öz mənəvi borcumuzdan çıxmış özümüzə hesab elədiyimiz həmin uşaqlardır bu uşaqlar. Ona görə o uşaqların taliyi həmişə məni düşündürürdü, Xoşqədəm xanım. Fikirləşirdim ki, o doğru deyil ki, biz onlara qəpiklər verib yanından keçirik. Bəli. Biz onları əslində asan bir qazanca vərdiş elətdiririk, öyrədirik. Hələ onunla yanaşı mən bir türk iş adamının danışdığı bir hekayəti sizə danışmaq istəyirəm. Mənim də dostumdur, ay ismini unutdum. Demişdi ki, deməli, onun yanında iki deməli, dilənçi gəlir. O çox varlı iş adamı olur, digər millətdən. Mən adını çəkmirəm. Deməli, o iş adamının yanına iki dilənçi gəlir. Biri türk olur, biri qeyri-millət olur. Qeyri-millətdən olan, öz millətindən olan adama o pul verməmiş və demiş ki, biz dilənçi ola bilmərik ki, həyatda yaşamağın yolunu tap. Ancaq türk dilənçiyə o 5 manat istəmişsə 10 manat vermiş.
Yəni, dilənçilik həyatı insanları xoşbəxtliyə apara bilməyəcək bir həyat olduğu üçün mən də həmişə bu uşaqların yanından keçəndə, onları dilənə, təkər qaraldan, xırda işlərə cəlb ondan görəndə həmişə üzülürdüm. Və uşaqları burada bir məkanda görəndə bu şans oldu mənim üçün. Yaxınlaşdım və söhbət etdim. Çox sağ olun ki, axtarırsınız. Bir az sonra Kamilin dəhşətli həyat hekayəsini siz də birlikdə tamaşaçılarda izləyəcək. Amma mən bilirəm ki, ümid yeri üçün Ercan bəyi buradan salamlayıram. Bizim dəyərli dostumuz, sizin də çox hər zaman sizin, mən bilirəm ki, ümid yerinə dəstək verən bir bəli. İnsan olub. Bəlkə mənə, ilk illərimizdə. Bəli. Bilmirəm, indi Azərbaycandadır ya yox. Amma həmişə mənə bu barədə danışırdı o. Neysə, siz yaxşı bir söz dediniz, ev vermək. Mən bunu Afrikada gedərkən gördüm. Mənə sual verdilər. Dedilər ki, gedərkən nə təşkil etmək istəyirsinizsə, Xoşqədəm xanım, biz təşkil eləyək. Mən icazə vermədim. Dedim ki, dostlar, birinə yardım etmək istəyirsənsə, ona əkmək verməyəcəksin, ona çörək verməyəcəksən. Sən o çörəyi necə qazanmaq lazımdır öyrədib və o çörəyi qazanmaq üçün ona bir yeri quracaqsan. Mən bir bardaq su apardım, verdim. Oradakı o susuz qalan çocuklar o suyu içdi. Amma mən ona su yox. O suyu qapısında götürə biləcək bir quyunu qazıb versən, onun artıq öz suyu var. Kiminsə gətirdiyi bir şişə suya ehtiyacı yoxdur. Yardım da belə bir şeydir, elə deyilmi Mahizər? Mikrofonu götür. Elədir. Və qeyd edeyim ki, Mahizər də bir həyata tutunmaq istəyir. Düzdürmü Mahizər? Bəli. Üç uşağı ilə. İndi tamam, atasının soyadını verəcəkdir, vəkilimiz o işlə məşğuldur. Amma bir ev istəyirdi Mahizər. Dünən bir xanım zəng etdi bizə. Dedi ki, mən ona kömək etmək istəyirəm. Bəli, düzdür. Getdiniz ora? Getdik. Nə oldu? Mən elə yerdə evlat saxlamaram. Nə danışırsan? Heç vaxt. O qədər pis idi. Bəli. Vay. Xoşqədəm xanım, mən o xanıma dedim ki, yəni mənə dəstək olmaq istəyirsənsə, mənim özümün torpağım var. Köməkli göstər, torpağıma dəstək ol, evim tikilsin. Yox canım mənim, indi duru bu adama torpaq... Yox, o mənə dedi ki, bu evdə yaşa, müvəqqəti yaşayacaqsan bu evdə. Hə də, müvəqqəti əl tutmaq istəyir. Əl tutmaq istəyir, yəni Xoşqədəm xanım, orada insan yaşamaz. Mən, o dərəcədə pis. Mən evdadım orada yaşada bilmərəm. Çünki mənim uşaqlarım orada xəstəliyə tutdular. Çünki sağlam uşaq saxlamışam. Təmiz uşaq saxlamışam. Gətirəndə də gördünüz necə uşaq gətirmişəm. Yox, çox təmiz, çox gözəl uşaqlarım. Mən heç vaxt elə yerdə evlat saxlamaram. Belə gedərəm, kirayədə yenə qalaram, sürünə-sürünə. Amma İstəyərəm. İndi sən deyirdin ki, mən küçədə də qalırdım. Bəli, qalmışam. Çox qalmışam. Elə vaxt olub, evin pulunu verəməmişəm, ev yaskizimə, evimdən çölə atıb. Yırıq, doğrudan da siz birinci gün gələndə mən bu proqramda iştirak edirdim. Biz sizi alqışlayırıq, övladlarınızı yaxşı saxlamışsınız, çox gözəl, hər şey öz yerində. Amma səni axtaran vasitəsilə sizə kömək eləmək istəyən insanlara belə kovuq davranmaq olmaz. O xanımın gəlgin görən odur ki, sizə yardım eləmək istəyib və o əlində olan odur, imkan odur. Onu da sizə sunub. Estağfurullah, siz sadəcə, siz... mən elə demədim. O elə demək istəmirəm. Yox, o kovuq danışıq idi. Yəni demək olar ki, sadəcə uyğun görmədiniz demək olar. Və ya ki, uşaqlar orada qalır. Yoxsa ki, mən elə yerdə övlad saxlamaram, siz özünüz deyirsiniz ki, biz küçələrdə qalırıq. Bəli. Çox kovuq dediniz, yumuşaq demək lazımdır. Onu da gücü ona çatıbdı. Hələ heç başqa da olsa o da sənə rəba bilməzdi. İndi kimin nə gücü çatır, onu da eləmək iqtidarındadır. O sənə öz evindən çıxıb eləsə deyil. Deyirəm, çox sağ ol, getdim. Başqa, çox təşəkkür edirəm. Kamerada da var, çəkiblər də. Başqa burada kiməsə olunan elə bil o köməyin qarşısını alırsınız. Bir növ ki, sabah bu adamları tanacaqlar. Ki, da biz kömək eləyə bilmərik. Gedib orada, bizi başqa cür orada. Yəni, deyirsən ki, o dərəcədə dəhşətli idi, hə, evi? İstəyirəm, göstərə sözləri. Göstərək? Bəli. Var mı vaxtımız, Şahin, yoxsa reklamlara çıxırıq? Vaxtımız var mı, yoxsa reklamlara çıxırıq? Reklamlara ayrıla. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib? Xeyr. Öldürmüsüz? Xeyr. Və
Bəlkə ana doğru deyir, onun kızı yaşayır. Şəbnəm ölüb, yoxsa öldürülüb. Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri. Əllər. Birazdan səni axtarıram da. Qonaqlarımızdan da gələnlər oldu. Yəni bugün qonaqlı qaralıyam mən. Halva yeyirəm, qonaq, qara, nə bilim, hamısı bir-birinə qarşım. Elnurə qam, studiyamızda Elnurə Abdullayeva, neyrocərrahımız Profesör Əli Osman Qədimbəyli studiyamızdadır. Biraz sonra da dediyim kimi Zahid müəllim gələcək, amma bir daha diqqətlərinizi yönəldirəm. Nigar xanım 25 il əvvəl gördüyünüz Kamili axtarır. Zeynəb də 30 il əvvəl onu atan anasını axtarır. Hadisə Sumqayıtda doğum evində olub. Bəlkə də Bakıda doğum evlərinin birində olub. Mahizər, uşağını atmamısan, sənə təşəkkür edirəm. Atmaram. Amma bura gələrkən, dünən qızınız da, siz də dediniz ki, bircə dənə sığınacağım olsun, düzdür? Elə demişdin. Bəli. Amma indi o evi bəyənmirsən, deyirsən. Var mı o evin görüntü? Xoşqadam xanım, söhbət bəyənməkdən getmir. Pis gündədir, həm də deyir ki, müəqqəti yəni yaşayacaqsa, mən Bakıda heç kimsəm yoxdur, heç kimi tanımıram. Məsəl üçün, yəni öz rayonumda olsaydı, hə, orada işləyərəm, saxlayaram da, mən burada nəsə... Yəni, deyirsən, ev bir komaydı. Komadı da, bəli, xoşqadam. İzləyək. Mənə elə bir ev lazım ki, xanım, mən yəni, ömrümün sonuna qədər o evdə yaşayam, mən özümün olsun, şəxsi özümün olsun. O ev, bu ev, ikisi də mənim evimdir də, bura biz yayda gəlirik, pekanaya qalsa hər yerdə qala bilərdi. İndi də gəldik, görüşdük, istəmədilər. Sonra o baş tərəfi gördünüz də, bura çox böyük sahədir, orada dedim 1-200 dənə. Çolpa alıb hinə salaram, bir də ayda 100 manat dollara pul verəcəkdim. Uşaqlardakı fikrimdə var idi ki, məktəbə düzəldim, valla daha özləri bilərlər, bundan artıq nə eləyim. Bir də nə bilirsiniz, bəlkə mən onlara 1-20 min də verəcəkdim, elə 1000 dollara ev alacaqdim. Razı olmadılar. Öncə tamaşaçılara sual verirəm, xoşunuz gəldi mi? Tamaşaçını göstərin. Xoşunuz gəldi mi? Mikrofon, bir saniyə, xayiş edirəm. Bax, yenə də mənim səsimi tutuzdurmayın, imkan verin, söz verəcəm. Öncə tamaşaçı. Öncə tamaşaçı. Hə, danış. Çox gözəl evdir. Siz onu niyə bəyən? Bəyən padvallardan, bloklardan, kirayələrdən pis evdir. Çox gözəl. Xoş qədəm xanım, çox gözəl evdir. Bayaqdan deyirdilər ki, evimiz yoxdur. Bir dənə balaca evdə olsa olardıq. Çox gözəl, qəşəng evdir. Ote, arxaya verin mikrofonu. Hacı xanım. Mən sizə Hacı xanım deyirəm. Mənə də Hacı xanım deyir. Yox, vallahi, indi özünün adını Hacı qoyan çoxdur. Mənim adımı deyir. Yox. Xoş qədəm deyir. Elə işləri görürsünüz ki. Elə işləri görürsünüz ki, Hacı qədənlərdən 100% üstünsünüz. Mən sizə həmişə Hacı xanım demişəm. Çox sağ olun. Bəyəndin mi? Bəyəndim. Bloklarda yatmaqdansa ora min dəfə yatmalıyam. Bəyəndiniz mi? Buyur Arzuxan. Hər birimiz bilirik ki, Qarabağ müharibəsi dövründə bizim məcburi köçkünlərimiz gəldilər. Qaçqın şəhərində. Vaqonların içində, çadırda yaşadılar. Orada alimlər yetişdirdilər, orada həkimlər yetişdirdilər, orada ziyalılar yetişdirdilər. Bizim özümüz də məcburi köçkün olmuşuq. Amma, yəni, xoş gedəm xanım, bir dəqiqə üzr istəyirəm. Bax, o qadının yerində hər birimiz olsaq, özümüzü pis eləyərik. Bunlara hədiyə də verdi, pul da təklif elədi. Demək, onda niyyət başqa şeydir. Yəni, gəlib burada cəmatın vaxtını aparma, mən xaric eləyirəm. Demək, sən niyyətin özünə ev tikdirməkdir, amma onu kim eləyəcəkdir? Bu, qərib adamdır. Mən keçən evə sizi müdafiə etdim, çox-çox üzrəcəm. Bir saniyə, Diyanın, vay, dəhşət xanım gəlibdir bura. Bircə dəqiqə, qısa bir anons, bir az sonra Şəbnəmin atası ilə anası studiyamızda olacaq, əziz tamaşaçılar. Anonsu izləyək, anonsu izləyək. Xoş qədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib? Xeyr. Öldürmüsünüz? Xeyr.
Belki ana doğru deyil, onun kızı yaşıyor. Şəbnəm ölüb, yoxsa öldürülüb. Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri. Əllər. Birazdan səni axtarıram da. Bugün səhər tezdən əməkdaşlarımızı o evə apardıq. Bəyənsəydi. Bizim bu dəqiqə elə alimlərimiz, elə akademiklərimiz var ki, kiralarda yaşayır. Heç o evləri də yoxdur. Bu nə deməkdir? Onların məqsədi nədir? Bura niyə gəliblər? Tamamilə doğru. Bura niyə gəliblər? Onların məqsədlərini desinlər. Bəli, bəli. Əgər bir ev idisə, bir soy adı idisə, onu istəyirdilər. Digər İndi tərəfdən. Nə istəyirlər? Bax, onu mənə deyirsin. Digər tərəfdən mən onu müdafiə eləmişdim. Bütün sözlərimin hamısını geri götürürəm. Çünki burada artıq başqa məqsəd var. Başqa məqsəd var. Gördünüz, orada bilirsiniz, Xoşqədəm xanım hər şey diqqət eləyən, onun həmişə bir fikri var. Deyir ki, rayonda olan insanlar torpaqları var, bitkiləri var, onlara qulluq eləyib sağ yaşatmaq var. Gördünüz, ən birinci həyatda olan ağaçları göstərdilər. O ağaçlardan çıxan meyvə, o torpaq qızıl deməkdir. İşləmək istəyən, işləmək istəyən, orada işləyər, övladlarını da böyüdər. Çox da gözəl bir evdir. İnanın mənə ki, burada olan bəzi ekspertlərimiz də, bəzi tamaşaçılarımız da o cürə evlərdən çıxıblar. Bayaq hörmətli bizim fəlsəfə doktorumuz dedi. Aydındır, qısa, qısa. Onlar da elə evdə yaşayıblar. Mən də zamanında elə bir evdə yaşamışam, böyümüşəm. Yəni, mən çox üzr istəyirəm. İndi o podyezlərdə yatan insan onu bəyənmədi. Mənim üçün maraqlıdır. Necə olur ki, bura gələndə dedi ki... Deməli, burada belə bir məqsəd var ki, bunlar orada rayonda kimsə bunlara torpaq hədiyə eləyib. Yəqin bunların orada elə bir fikirləri var ki, bir vaxt istəsinlər. Səltənət xanım girsin içəri, bircə saniyə. Bu evi bu xanıma verən, biraz öncə, bax bu danışan xanım ki vardı, studiyamızdadır. Gəlin Səltənət xanım. Əyləşin. Əyləşin. Onlara hörmət eləyən, onların tamaşaçılarına hörmət eləyən insanlardır. Mən də bu verişdə fəaliyyət göstərmişəm. Ona görə də xahiş edirəm, belə insanları incitməyin. Belə insanları buradan qaçındırmayın. İcazə, bircə saniyə, xahiş edirəm. Öz sinarilərinizlə, yığışdırın bu şeyləri. Bircə dəqiq. Mən heç nə, mən evi gördüm. Bəyənmədinizmi? Bəyənməkdən yetmirir söhbət. Yenə də deyim, Xoşqədəm, mən xanıma dedim, bax götürsün mikrofonu yanımdadır. Dedim xanım, mənə bir dəfəlik lazımdır. Dedim xanım sizə. Dedim ki, yəni ki, mən burada, yəni, bir dəfəlik lazımdır. Bir Ay xanım, sizə bir dəfəlik mən hansı... Sizə bir dəfəlik. Elnurə xanım, inanın ki, mən onu söz verdim onlara. Amma onlar bizim evdə qala-qala, yəni, mən onu da onu eləyərəm. Çünki mən 110 min dollara bir ailə ev almışam, indi baxırlar onlar bu verilişə. Yəni, onu mən yalan demirəm. Zəng eləyər, deyər özü Zəhrə xanım ki, düz deyir Səltənət. O günü reklam elədi, bir intervyu aldılar Qazidən. Dedi ki, baxın, göy İran çadırının içində yaşayır. Kartının nömrəsini qoydu, tez düşdüm Oscar Market'ə. Ona pul göndərdim, oğlan mənə təşəkkür yazdı. Çünki mən də ona kartımdan göndərdim. Aydındır, mən çox adama, mən bilirəm, hər halda sizi tanıyırıq biz. İndi də bu xanım aparmışdı ora Səltənət xanım, nə üçün? Danışın da xahiş edirəm Səltənət xanım. Baxın, mən onlara dedim ki, qalın mənim öz qaldığım evdə. 2 ay, 3 ay mən oranı sizin üçün təmir elətdirim. Bax, bu yandakı balaca otaqları. Bunlar istəmədilər. Mən istəyirdim, dəcə həyətdə hint ikdirim, böyük bir dənə hint. O 1-200-300 dənə çolpaz adalım, atım ora. Yumurtasını da yiyərlər, ətini də yiyərlər. Satarlar. Satsınlar qurbandır, ördək, qaz, 12 sotdur bizdə. Biz də oranı təzə tikdimiş, Xoşqədəm xanım. Xanımdılar axı onlar, onlar onu etməz. Onlara hazır vermək lazımdır hər şeyi. Mənim şəxsən evlərim hazırdır. Gördünüz ki, qapıdan girəndə balkon hazırdır öyle. O evdə də bütün şərait var idi. Toka dedim, paltar yuyan yoxdur da mənim öz evimdə var. Yəni, kuklamda qoydurmuşam. İndi valla istəmədilər, hər ay 100 manat verəcəkdim onlara. Kommunallarını ödəyəcəkdim. Uşaqlarına pal-paltar alıb gətirəcəkdim. Hərəsinin... Onu eləməlidir. Çox qəribədir. Hərəsinin rajdenisində bir qızıl şey demirəm, indi 1000 manatlıq. 150-200 manatlıq, bir balaca sev, bir sırğa. Yəni, qız uşağına layiq. Məni tanıyanlar yazsınlar sizə, görsünlər, mən düz deyirəm. Çox sağ olun. Qaran belə sevən insanları küstürmək olmaz belə xanımları. Bu insanlar belə əmələrinə küstürür bu insanları. Yəni, Tarkovda mənim 3 yerdə çox böyük evlərim var. Çox gözəl təmirli evlərim var.
arendada 1600'e 1400'e. Deyirdin Celiyesine. Düşmüştün bir dene. Köroğlu metrosu. Bircə dəqiqə ona sen de bütün bütün varidatını saydım. Bir imkan ver görüm. Allah sizə kömək olsun. Çok temiz adamdı. Bura bak, ay Mahize. Eline belə bir gözəl xanım. Mənim uşaqlarımın mənimlə başqa heç kimi yoxdur. Sən onu bilirsən də demişəm yəni buranı. Mən doğacaydım da orada. Arxam yoxdur. Mənim yəni Bakıda elə bir şey mənim başıma iş gəlsə, mənim qız uşaqlar necə olacaq? Qurban olaram sizə, başıma dönərəm sizə. Orada kiminsə başına iş gəlib bu günə qədər. Yox, söhbət gəlməkdən getmir də. Mən balalarım da özümə. Sabah çıxıldım, öldüm. Mən deyirəm ki, orada kiminsə başına nəsə iş gəlib, ay səhətlərə. Yemin o demirəm ki, sabah orada başına kiminsə başına nəsə gəlib. Ay xanım, mən də şəhərdə yaşamıram. Orada məktəbin direktoru açıb. Sənə bir şey deyirəm, Mahizə, bircə dəqiqə. Mahizə, sənə yenə kimsə belə bir ev verdi. Sən bilirsən, mən iki gecə uşağım qucağımda pilləkəndə yatmışam. Mən də yatmışam. Hə? Mən də yatmışam. O zahur ki var, ha, çeyin üstündə mənim oğlum, qəzetlərin üstündə yatan. Mən iki gün gecəni blokda pilləkənin üstündə balamla yatdım. Elə bilirsən asanlıqlandır. Gedirdim işdən çıxırdım aşağıda pulum yox idi peraşka alıb yeməyə. Baxırdım iyindən doyub geri gəlirdim. Piyada kilometrlərlə yol qət edirdim. Nə danışırsınız ha? Bunlar hamısı belə ev şəhərdə 300 manat arendəyə verirlər. Gül kim evdir? Bir xanım, də burada xoş gedən bir etmir. Hissə var. Çox xahiş edirəm sizdən. Əziyyət çəksin. Əli üstündə, ayağı üstündə sağlam qadındır. Getsin işləsin, zəhmət çəksin. Qazmağa da hazıram. Kiməsə burada. Yox, mən onu olsa işə də düzəldəcəyəm. Düzəldəcəydiniz. Mən bilirəm demişdiniz mənə. Hazırına nazır bu xanımları belə öyrətməyin. Gəlsinlər hazırına nazır ala. Sənə ev verdim. Sənə, mənə kimsə ev verib, verməyibdi ki. Demək, biz də tək vuruşmuşuq, biz də tək eləmişik. Mən də üç uşaq böyütmüşəm. Sən hər şeyin hazırını istəyirsən. Çox xahiş edirəm. Ver mikrofonu mənə. Daha çox ehtiyacı olan adamlar, daha çox dəyərini bilən insanlara verin. Bəli, dəyərini bilənlərə verin. Mən deyirəm, ver onu təmir eləyim, verim onlara. Orada iki sot belə o ev qarışıq yeri var. Dəmir darvazadır, mən maşınımı oradan salıram içəri. Bunların maşını olmadığı üçün ora bir dənə dəmir darvaza qoyub, onu gedib bələdiyyə ilə danışıb xanıma bağışlaya bilərdim. Amma mənim çox qəlbimə dəydi. Mənim şəhərdə yaşayanlar yazsınlar sizə. Verməyin, mən verməyəm. Mənim yaşadığım kukla kimi evlərdir. Ay elə deməyin siz, mən necə bəddarsınız. Mən gedib o evdə... Versin. Hər şeyi dəyərində vermək lazım. Bir şeyə dəyərindən artıq dəyər verəndə, dəyərindən artıq verəndə gül də bax. Artıq su tökəndə quruyur. Sizə aiddir, bax bu sizə aiddir. Bəli, düz deyirsən. Mən çox insanlara onların layiq olduğundan artıq dəyər verirəm. Sonra da gəlir durur qabağımda, deyir, ümumiyyətlə sən kimsən, ey, mən idim. Mən. Ona görə də. Onu düz deyirsən. Ona görə də mən onu qədirli bilənlərə vermək lazımdır. Burada belə bir vəziyyət də var. Neysə, gəlin bunu çünkü, çox müzakirə etməyək. Nə qədər talələrim var. Burada mən şaşkın vəziyyətdə qalmışam. Çünki belə bir evi qəbul etməmək üçün yəni nə olmaq anlamıram. Amma burada belə bir məsələ var. Bu xanım mənə elə gəlir ki, bəlkə övladları ilə tək yaşamaqdan belə bir evdə qorxur. Ay, Əli, bircə saniyə. Paltarlar vermişdi, onu neynədi? Burada. Niyə götürmədin onu? Yox, götürür. Bir saniyə. Yox, başqa şeylər var. Niyəsin? Sizə vermişəm paltarı, orada içəridədir, məndə dur. Paltarları gətirdi, bizə verdi ki, köhnə paltarlardı. Aa, mən gedib şeydən, Bakı 2-dən paltar almalıyam. Ay xanım. Qızımın geyindiyidir. Bir saniyə. Qızımın geyindiyi paltarlardı da. İstəmədi, dedim ama götür ver, dedim verim de. Hələ çox şey şifanevdə asılı qaldı. Yox, özün dedi. Niyə o paltarı? O istəyirdi, onun böyük qızı bəyənmədi. Yox. Hətta paltar verimizdən ki, mən bir gələnə əsir bəyim bədən. Mən əsəbdən ölürsən. Əsəbdən ölürsən. Niyə xanım? Nə var ki burada? Sizə bir efirə çıxardım o paltarı mən. Amma çıxardaram istəmirəm amma. Çıxardı, nə olacaq ki? Gətir xoş gəlmə. Bək geyindiyi krasovkadır da. Geyinmədiyi pencəkdir. Bir iki dəfə geyinib krasovkadır. Evdə bir sizin edər sapaşqı zad var idi. Seybət ondan getmir. Mən sizə orada dəfələrcə minnətdarlıq elədim. Çox sağ ol. Qapında da dedim ki, Allah köməyin olsun. Yəni zəng vurdum, bizə təklif elədi. Amma... Çox gözəl bağdı. Yayda orada tonlarla meyvə olur. Nəysə, tonlarla. O paltarlar köhnə olduğu üçün istəmədin. Hə,
Köhnü olduğunu istemediğim yok, hoş gidim hanım. Sen bilirsin de, ne için istemedim ben onu? Düzdü, cırığı. Gösterdim de sizi, başıma dönerim. Çalvar cırığı, hamısı ortası cırığıydı. Hayır şey derim sana. Böyle, burası cırığı. Yok, yok, dayı hanım. Yok, buradan ama meyveci de kanı yer ama ox sen götür söz sesi. Bu şeyler hamısı evde kalan kadınındır, böyle su var da. Ay hala, kurban olayım, başıma dönerim. Eğer ona dönerim, ben o neyinim, kimisi paltarı benim şuanıma verirsen. Benim kızımın paltarıdır, ne benim? Ay hala. Mən xışqıdım hanım. Ay bacım, mən yedim onu pirdən götürməmişəm ki. Ay hala, ona dönərəm, sənin başına dönərəm. Mən sənin qabağında baş əyirəm. Çox sağ ol, mənə zəng vurdun. Köməkli göstərmək üçün elədin, hələ evində də dedin ki, sənə belə pul da verərəm. Hə, dedim, ayda 100 manat da pul verəcəm. Amma o paltarı görsən, mənim qəlbim o qədər sındı ki, hala. Paltardan sındı, məndən sındı. Yox, paltardan sındı deyəndə ki... Sən bilsən, mən kiməm, sən məni burada durub 3 dəfə başıma dolanarsan. Mən sənə, bax, gəldim. Mən sənə desəm, mən nələr eləmişəm. Kimin başının bitin, qarnının qurdun təmizləyib, indi ali təhsil verirəm onlara. Sən onları bilsən... Mən ən azından o mənə verirdim, baxardım. Mikrofonu bağlayayım. Mənə özəl sirlər deyir. Sən çox böyük bir şey itirmişsən. Həyatının, baxın, həqiqətən də... Həyatda hər şey itirmişəm. Mən həyatda çox şey itirmişəm. Yox, bu çox nə itirmişsən bilmirəm, bunu mənim gözümün önündə itirdin. Kəşk itirməzdin. Çox böyük bir şansını, o qızların gələcəyini itirdin sən. Bu evlər, üzr istəyirəm, bu evlər sizə verilmir. Bəlkə siz tapaşa düşərsiniz. Mən ev istəmədim, ey sizdən. Mən burada ev istədim, sənə xoşqadan hanım gələn. Yox, istəmədim. Bir də göz istəyirəm. Sözü sən üçün gəlmişsiniz bura? Mən atalıq üçün gəlmişdim, atalıqda da tamam olunmayıb. Xoşqadan hanım qayıtı deyilə qalın. Siz ama burada gediniz de, dediniz ki mən arzularımız ki mənim bir sığınacağım olsun. Əli, mən bu verilişdəydim. Hanım dedi ki, mən istədiyim şey bir soy adını istədi. Hətta mən dedim ki, ona nifrət edirsinizsə, o soyu nə inirsiniz nifrətlə? Və dedim ki, bir sığınacağım olsun, bir komamız olsun. Bunu istəyirdin də, verdilərsə. Paltar cırığıydı, anladım. Qürurusan, baş əyirəm belə adamların qarşısında. Deyərdim, paltara ehtiyacı yox. Ama ev, sən o evdən bilsənə, heç mənim belə bir evim də olmayıbdır Bakıda. Belə bir evim olmayıbdır, belə hanım, bir şansım olmayıbdır. Xayiş edirəm o Sərtənət xanıma deyim, bircə dəqiqəli içəri. O paltarı mən niyə götürdüyüm? Xoşqadan xanım, mən deyəcəkdi ki, niyə götürdüm? Bu elə bilir ki, bu evləri buna verirlər. Ay xanım, o evləri sənə vermirlər, o üç dənə qıza verirlər evləri. Üç dənə qıza, sən səhv salmışsan. Sən istəsən orada cənnət yarada bilərdin. Sən qızlarını sevsəydin, gələcəyini fikirləşsəydin, sən orada cənnət yarada bilərdin. Cənnət. Coğlan və bu hədiyəni sevə-sevə qarşılayan insanlar var. Bizim sığınacaqda yaşayan. Buyurun. Bir dənə mikrofonu. Bu qadın həyatda ən doğmasını itirən qadındır. Və bunun bu günləri sizlərə yaxşılıq eləməyinin məqsədi övladının xatirəsi üçün, qızım. O ürəkli, yalanı bir qadındır. Mən onu bilmirəm. Sən onun qızı ola bilərdin. O uşaqlar... Bizim uşaq ümid yeri sığınacağına sığınmış, çarəsiz qadınlar var uşaqları ilə. Bu hədiyəni sevə-sevə götürərlər. Və Allaha da xoş olar. Allaha da xoş olar. Gözlərin dolmasın. Evimdə qalacaqdılar. Bunların qaldığı evdə ağ bütün qaşınan mebel, mənim spalnimdə. 4300 dollara alınmış televizor zalda. Böyük saat, böyük stol,
ne bileyim, her şərait var idi orada. Merak verirsen. Yok, yok, yok. Mənim Moskvadan kardeşim oğlu mənə zəng elədi. İndi? Dedi, hə, yox, mən evde olanda. Dedi, ne oldu bibişka? Dedim ki, bəs belə belə. Dedi, lazımdır öl vermə. Uşaq 22 yaş var, 28. Dedi, onda ninadı bibişka vermə yine. Dedim, xaraşı Samir. Ne bileyim valla, esasen büyük kız böyle biraz qurdu kızdı. Hansı? O büyük kızı biraz o istemedi. Gel gidek gel gidek arazi kaldı. Valla ne bileyim, hamı Bakıya gelende yəqin ki kiraya kalıp. Evvel bir otak, mən dedim, sonra iki otak. Mən iki uşağım kucağımda iki gün göre belə istemeyip. Bundan evvel eyni belə bir tale var idi. Burada vagonda yaşayırdılar. Hə, sağ, Toşkadan hamı təşəbbüsüyle bəli. 31 minə ev tikdi ona. Kişi dedi, mən buranı bəyənmirəm. Yok, bir, yo, bir de var idi, vagonda yaşayırdı. Bina evinden ev aldınız, verdiniz. Bina evinden. Kim itirmişsiniz, ama bilmirəm. Mikrofona. Paltarları verir, bəyənmirəm. Paltar buradadır. Gəlin bura, mən sizə təşəkkür edeyim, mənim bacım. Xahiş edirəm, belə ürəkli qadınları, belə qəhrəman, belə, belə deyək, mərhəmətli qadınları sevin. Bilmirəm, məni onun kimliyi, keçmişi heç nə ilgiləndirmir. Məni bu dəqiqə maraqlandıran onun qəlbindəki mərhəmət hissidir. Bugün doğma ata balasını küçüyə atır. Ana öz balasını aparır zibil yeşiyinə atır. Amma bütün dünyamızda, çevremizdə... Zibil yeşiyinə götürüb böyük. Bəli, bəli. Deməli, əgər çevremizdə bu cür naxələf, bu cür əmək itirən, bu cür sənə yaxşılıq eləyən insanları bıçaqla vuran, balasını atan, övladına sahib çıxmayanların fonunda Səltənət xanım kimiləri varsa, deməli, yaxşılar var və onları bezdirməməliyik, həyatdan küstürməməliyik. Gedin yox, xanım. Həyatdan küsmədi. Həyatdan küsmədi. İstəyərdim yaxşılığımı sona qədər onları eləyim, istəmədilər. Xoşqədəm xanım. Studiyadan müraciət var, studiyadan. Gəl, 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 sonra, gəl, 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 gəl. Artıq dedim verməsin, Çox sağ olun, çox təşəkkür edirəm. Yola salın, Səltənət xanımdan xahiş edirəm. Sən axtarıram YouTube səhifəsi üçün. Sən axtarıramın YouTube səhifəsi üçün Səltənət xanımdan müsahibə alın. Vallahi yəni, mənim deyəcək sözüm yoxdur. Bitti Səltənət. O həmin o evi istəyir burada. Xahiş edirəm, biz ev vermirik. Burada ev vermək verilişi deyil bu. Bu verilişdə başqa şeylər. Sadəcə biz o üç uşağa kömək etmək istəyirdik. Amma xanım bəyənmədi. Mən belə deyək, bu evdə çox gözəl şərait yaradıb. Orada səhər samavar çay, bəh, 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 bəh. Balkonda səhər-səhər bir tikə çörək, biraz pendir. Göyərti həyətində əkdiyin, vallahi balaca bir həyətin var o həyətdə, xiyar, pomidor, göyərtilər, bəli, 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 çiyələk, gəlib görmüsən, çiyələk, hamısını Nigar xanım özüm əkirəm, hər gün səhər tezdən də duranda həmən o göyərtidən birazca gedib qırıb gətirib səhər yeməyində yeyirəm. Mən o göyərtini almağa bugün imkanım var. Amma mən həyətimdə onu əkirəm, torpaqla, mən torpağı sevirəm. Rayonda da yaşayan, gələn bütün insanlar mənim kimidir, bilirəm xanım. Siz sadəcə bilmirəm, indi məndən nə istəyirsən başqa? Deməli, sənədləri düzəldəcəyik, düzəldəcəyik. Ev o evi düzəldib orasını burasını bəyənmədi. Seç xanıma indi yalvardım, dedi öldür, məni vermərəm. Evdən imtina mən edərəm, amma onu yox. Mən də istəmirəm. İndi qoy görək bir dənə... Danışın bir nəfər var, görək işlə təmin et. Yo, işə düzəldəcəm. Mən o üç kız, düzəldin, o amma kız, xahiş edirəm sizdən, daha çox ehtiyacı olan, daha çox sevə-sevə o evə gedən insanlara verin. Yox, mən ev vermirəm, Elnurə xan, bir daha deyirəm, ev vermirəm mən. Kimi, bilirəm, siz ev vermirsiniz, amma bu xanım kimi kimsə? Mən nə tikinti şirkətim var, nə də böyük pullarım var. Bunun ehtiyacları var, sadəcə iştahları çox böyükdür. Hə, iştahları var, iştahları sadəcə böyükdür. Gözəl bir atalar sözü var ki, deyir, aza qane olmayan çoxa sahib ola bilməz. Allah Taala bizim hər zaman, hər birimizə bir çətinlikdə bir ışıq ucu göstərir. Sadəcə baxır görün, bu qulun bunu dəyərləndirirmi, yoxsa bunu nankür bir şəkildə yaraşır. Hindistanda deyir, bir nəfər varlı insan olur, bayramların birində kloqların içərisində, torbaların içində un doldurur, deyir, bunu kasıb ailələrə verin, deyir. Bunu heç kim gəlib götürmür. Çox kasıb ailələrdən biri gəlir,
onu götürür ve götürüp evi aparar için çok ihtiyacı olan insanlar görürler ki bunun içinde çok yüksek meblağda bir pul var. Yani bazen bizim az gördüğümüz bir şeyin içerisinde değerli bir şeyler olabilir. Çaşçı bunu hanım değerlendirseydi. En azından hörmetsizliği eləmiyordun. O paltarı beğenmesen bile senden daha çok ihtiyacı olana verirdin. Neyse, demesin, daha çok müzakir eləmiyək Əli Osman Bey. Onu da kırmayaq, qəlbinə dəyməyək. Reklamlarımız var. Reklamlardan sonra devam edelim. Ben ona hak verdim. Nigar xanımla da mən öz aramda danışıram. Baş sponsorumuz Batı Göz Klinikasına teşekkür edeceğim. Əziz xanımlar, 8 Mart'a göre düz 6 gün. Mart'ın 7'si, 8'i, 9'u, 10'u, 11'i, 12'si çok büyük yendirimler olacak. Hansı yendirimdir? Bilirsiniz ki Mart'ın sonuna kimi gözün tam həkim muayenesi 50 manattan 25 manata yendirilibdir Batı Gözde. Özde sizi de kim muayene edir? Türkiye'nin en meşhur üniversitelerinde ders deyən müellimler, profesörler. O profesörler ki burada elə neçə doktoru yetiştiribdir. Mən de size deyirim ki, əzizim, müellimin yanına gedin, profesörün yanına gedin. Düz deyir. 073-110-4033 012-310-4033 Hanımlar yararlanın. Ve ben teşekkür ederim xüsusi sponsorumuza. Əli Osman Bey de buradadır. Medera Hospitalının neyrocerrahı. Bütün əməliyyatlar növbədən kənarda. Onurğa sütununa aid olan bütün cerrahi əməliyyatlar. Bel, boyun, disk yırtıqları. Ne inirsiniz? Sadece zəng edirsiniz. 055-296-66-68 əlaqə nömrəsi de. Gəncə İstanbul Genetik Klinikasına teşekkür ederim. Qeyd edeyim ki, bütün o irsi xəstəliklərin təyini, ana bətnindəki dölün genetik ve irsi keçişinin təyini bu öz yerinde. 050-885-7007'ye zəng edin. Ama Gəncə İstanbul Genetik Klinikasının doktoru, algoloq, kök hüceyrə üzrə mütəxəssis, bir dəqiqəyə sizin bütün ağrılarınızı yox edən doktor Bəhruz Məmmədov Qəbələdə olacaq. 6 bazar. Zaqatala, Qəbələ, Şəki, İsmaillı, oradan bizi izləyənlər gedə bilərlər yanına. 077-376-8500 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Bütün müayinələr Nömrə 1 Psixologiya Mərkəzi, kəkələmə, autizm, yaddaşda problem, nitqdə problem varsa 051-563-0147'ye zəng edəcəksiniz. İlğıma təşəkkür edirəm. Qeyd edeyim ki, ilğım keyfiyyətdə tək ədviyyatdır və biləsiniz ki, xam mal şəklində məhsul gətirilir, Azərbaycanda üyüdülür, qablaşdırılır. Bu günlərdə də xəstəliklərə yox demək istəyənlər ilğımın sarı kökündən tutmuş bütün ədviyyatlarından istifadə edə bilərlər. Gülşən Dikmənə teşekkür ederim. Bizim değerli oftalmologumuz Azerbaycan'ın bir numaralı oftalmologudur. Türkiye'de çalışıp bilirsiniz Hindistan'da ixtisaslaşıb ve hazırda çok büyük aksiya var. İki gözün eczimer lazer ameliyatı cəmi 800 manatdır. 055-352-5577 əlaqə nömrəsidir. Zob doktorumuz endokrinolog deməli Xəqani Həsənova teşekkür ederim. 5 Mart'ta Gəncədə olacaqdı. Düyünlü zob, zəhərli zob, hamiləlikdə zob varsa elə bax bu dəqiqə. 050-603-81-82'ye 050-603-81-82'ye zəng edə bilərsiniz. Həm deməli nəsə deyirdin? Deyirdim. Belə indi deyirsiniz ya, belə, deyir imkanım belə. Əgər imkanı bir insan isə niyə cırıq paltar verir? Bir də təzə paltar alar, gətirərdi, verərdi də. Mənim uşaqlarım onun kimisə əcındırına qalıb, əskisinə qalıb. Yox, hayır. Yox, ay, tanım, o paltarsız görseydiniz. Niye danışa bilmə? Bircə dəqiqə deyən qoca ailə xanım fikrin desin. Bir dəqiqə, bircə sən. Xanımın mənə əgər məqsədi nə yoğurdum, nə yapdım, hazırca kökə tapdım, hazırca bir villa istəyir. Mən paltar istəmə gəlməmişəm buradan. Allah'a şükür, mənim uşağımın paltarı da var. Hamımız bir-birimizin paltarını geyinərək görmüşük. Ay xanım, o paltar sən balıma geyinirməsən. Balaca vaxtı bir-birimizin paltarlarını geyinə geyinə görmüşük. Bir söz deyim. O günləri mən Rusiyaya gedəndə tez tələsik uçuş lazım idi. Evə getməyə vaxt yox idi. Jale xanımın kutqasını çıxartdım. Dedi, sən maşında get, mən qaçıram təyyarəyə. İndi mən yani neyim, orada ne var ki? Yani gətirdim verdim. Seybət ondan getmir. Paltarın giyinmiş o. Yox, Seybət ondan getmir. Ay xoş gedəm xanım. Mən onu size göstərdim de, mən başa sala bilmirəm. Xahiş edirəm, siz sən dinən. Gətirdim de, sənə verdim. Düz eləmisən paltarı götürməməkdə. Çox sağ ol. Bəs salam. Amma ev məsələsində yox, düz eləmisən. İndi Səltənət xanım da inciməsin. Bir hədiyə eləmək istəyirsə, hər qızın ayağına bir dənə ayaqqabı, özdə ki 5 manat, 10 manat, 20 manat, çox da baha deyil.
götür, o deyirəm, o paltarları da qoyardı. Onun da üstünə hər əsinə bir təzə bir 8 mart gəlir, bayram gəlir, bir dənə də 5 manat, 10 manat deyilmi hocam? Qoyardı, qəlbinə də dəyməzdi. Bu ailə qürurlu bir ailədir. Amma təzə paltarlar da vardı içində, karobkada. Yox, yox idi. Yox idi. Neysə, professorımız gəlib. İqtisadi elmləri doktoru Zahid Məmmədov gəldi. Gəlsin görüm, gəlsin. Zahid müəllim, gəlin. O eşitsə bunu ümumiyyətlə. Bugün qonaqlı qaralıyam, ay Nigar xanım. Bugün xəbərlər var, xəbərlər. Gözləyirik, səbirsizliklə. Gözləyirik, görək. Səbirsizliklə. Gəlsin Zahid Məmmədov studiyaya və bu arada mən qeyd edeyim ki, bilirsiniz ki, biraz sonra Şəbnəmin atası və anası studiyamızda olacaq, əziz tamaşaçılar. Amma 30 il bundan öncə baş verən bir hadisə ilə bağlı araşdırma aparır sən axtaram. Sayın profesorum. Niyə belə gecikirsiniz? Böyük festival var imiş. Danış bir, danışın, danışın, danışın. Danışaram, oturup, oturup rahat danışın. Necə? Belə bir profesör, dövr ölkən profesörü, mən yaşda balacayam, ona görə də mən sizi öz yerimə aldım. Estağfurullah, minnətdaram, minnətdaram. Minnətdaram. Mikrofon götür. Bu verilişdə ancaq ömür boyu professorlar, elm adamları, ziyalılar iştirak ediblər. Sizin kimi dəyərli ziyalılar burada iştirak ediyəndə bizə şərəfdir. Minnətdaram, minnətdaram. Bizim dəyərli Arzu xanım. Xoşqaram xanım. Çox, elm naminə olmamalıdır. Elmin əsas məqsədi elmin populyarlaşması olmalıdır. Necə Zalə xanım bugün tibbin sirlərini açıqlayır, insanlar başa düşür. Bilirsiniz, bir var həkim və pasiyent ikisi arasında olan, bir də insanları maarifləndirmək. Elmin qarşısında olan əsas məsələ insanları bilgiləndirməkdir. Doğru. Bu baxımdan sizin böyük fəaliyyətiniz var. Sizə təşəkkür edirəm. Çox sağ olun, Zahid. Çox minnətdaram. Çox təşəkkür edirəm. Və 30 il bundan öncə, deməli xanıma bir xanım gəlmişdi bura. Bilmirəm, aşağıda gördünüz ya, görmədi. Gördünüz mü? Çox adam çox var adam burada gördüm. Da. Hə, hədsiz dərəcədə bugün qonaqlarımız da çoxdur. Çox adam gördüm, şikayətlər də gördüm, ailə axtaran gördüm, evlat verən, çox adam var aşağıda bugün. Bəli, aşağıda yüzlərlə insan var. Yüzlərlə insan var. Mən ona görə rəhbərliyimizə deyəcəm ki, studiyanı böyüsün. Bəli, tamaşaçı da çoxdur, tamaşaçılar aşağıda çox. Bəli. Deməli, 30 il bundan öncə, əziz tamaşaçılar, Zeynəb doğum evində anası tərəfindən atılır. Asika Türkü bir xanım, Asiya xanım onu götürür və aparır Qazaxıstana. 30 il sevgi ilə böyüyür. 30 ildən sonra Azərbaycana, atasına, anasına, bioloji, valideynlərini axtarmağa gəlir. O qızı verməkdə adı çəkilən Rəhilə xanım, həmən doğum evinin tibb bacısı studiyamızdadır. Amma deyir ki, mənlik deyil. Mən də deyirəm ki, ay Rəhilə xanım, bəlkə elə ana özün sən. DNA testinə qədər getdik. Amma ondan öncə mən istəyirəm ki, Oğuzdan bizim qonaqlarımız var. Bənövşə xanım, gəlin bura Bənövşə xanım. Bənövşə xanım iddia edirdi ki, 2015-ci ildə intihar etdiyi deyilən qardaşım öldürülüb. Xatırlayırsınız onu? Qısa bir xatırlatmamız var. Dərdim 6 il 8 aydı qardaşımı öldürüblər öz evində. Adı nə idi qardaşım? Məhəmməd Hüseynov. 2015-ci ilin iyun ayının 22-sində işə gedib, özü kommunal təsərrüfat yaşıllaşdırma idarəsində işləyir. Gəlib evinə axşam tərəfi gedib bacımgilə 5 dəqiqəlik yoldur. Gedib ki, o birisi qardaşım orada bacımgilə ot gətirib, nəvəsinlə gedib. Deyib, ay bacı, kömək lazımdır, mən dedim, deyib qardaş, özüm nə lazımsa fəhlələr eləyir lazımdır. Deyib, onda sərin suyun zadın var, gətirdim, deyir, iki stəkan ayran verdim. Ayran verdim, deyir, içərdə deyir, dedi ki, sər Şəmkirə yas yerinə gedirəm. Əynində də deyir, mən 3-4 gün ondan qabaq bir dənə şalvar almışam, o əynində olubdur. Nəzə deyir, bu qapıdan çıxmaq istəyəndə gəlinlə öcək bacım var, Günay. O gəldi. Deyir, bu uşağı vuranda, uşaq 3 yaşındadır, qardaşımın qucağına qaçıb. Deyim, mən Məhəmməd babamla gedirəm, sənlə getmirəm. Gəlin deyir, dedi ki, bura sizin axırıncı gəlişinizdir. Bacım deyir, mən başa düşmədim ki, bu niyə elədi idi.
Maşında deyir xeylaq getdi, ne vardı? Deyir özü elə bir maşını yeriyə sürdü, gəlin bu maşında oturmuyor. Niye oturmuyor? Yəqin ki evdə problem olub, biz bilməmişik, valla bilmirəm, mən kətdə olurum. Nəsə yolu dönəndə burada deyir gəlin dotdu, qız dotdu. Gelib bacım deyir valla saat 9 oldu, o bir qardaşım da deyir, vay tarih, ta qardaşım gəlmədi, mən səhər ot getməyə gedirim Yevlağa, mən gedim. Deyir saat 9 oldu gəlmədi, 10 oldu gəlmədi, ta deyir dinmək duram, mən də deyir konturum olmadı, buna zəng eləyəm. Deməli, gəlini Məhəmmədin yanında mı yaşayırdı? Bəli, bəli, öz yanında yaşayırdı. Tezlərindən bacım deyir saat 10'un yarısıydı, bir kimsə, qardaşımın oğlu kimsə gedib deyib ki, əmim ölüb. Niyə ölüb demisin? Deyir, özünü asıb. Haradan asıb? Yoxdur, yer yoxdur. Necə yer deyir, yoxdur? Ağaçdı. Evdə ağac, qapı, deyir, bir... Ağaçdı, amma ağaçda bir iz, bir şey, belə elə ağaç yoxdur orada. Aslası ağaç yoxdur. Ağacı kəsdilər. Var idisə, qaydı duraydı. Mən ağacı niyə kəsdilər? Ne bilim. Bu vaxtı, bunlar dedi ki, sizə adama 1500 veririk. Elə bil ki, qardaşımın qaynları, qudası bir dana. Dedi ki, 1500 veririk. Dedi, verək, Cavid Səyib. Dedi, onun adını deyin, bu 120 min kredit götürüb, onu tutduraq. Ax, mən deyirəm, qardaş itkisini görmüşəm da, mən onu nətər tuturum, xoş gedəm, hanım, Allah var. O Cavid kimdir? Bancın müdürüydü. Atam bu qədər pul götürür, 120 min. Ona görə öz nasıl? Ha, 120 mini bu kişi niyə götürüb? Bəli, çıxartmışıq, bayda bunun adına pul yoxdur. Oğlanları saxlayaq. Deməli, hadisə 2015-ci ildə Oğuzda olub əziz tamaşaçılar. Ailə deyir ki, qardaşımız intihar etməyib. Düzmü? Yanınızda mikrofon var? Varsa götürün. Bir saniyə. Əminsiniz mi? Mən də bu işin araşdırılması üçün getdim Oğuz'a. Hansı bacının evində sonuncu dəfə olubdu Məhəmməd? Həmən bacı danışdı mənə. İzləyək. Məhəmməd gördüyünüz bu evdə yaşayıb əziz tamaşaçılar. Sonuncu dəfə də bacısının evində olubdu. Və həmən bacısı indi bizə Məhəmmədin sonuncu dəfə onlara gəlişi və orada baş verənlər haqqında bizə danışacaqdır. Axşam idi, Məhəmməd bizə gəldi, qardaşım da, həmən onun balaca qardaşım da bizə ot boşaldırdı. Dedi ki, bacı, uşaq sizdə dursun, mən gedim park var, oranın ışığını yandırım, uşaq gəlib götürəcəm. Daha biraz keçdi, bu oğul anar bizə zəng elədi ki, uşaq sizdədir, dedim, bəli. Getdi parkın ışığını söndürməyə, yandırmağa, axşam. Elə daha, biraz aradan keçdi, gəlin gəldi. Gəlin gəldi, dedim ki, uşaq bizdədir, narahat olma. Elə ani momentdə qardaşım da gəldi. Gələndə bu yolda içəri girmədilər heç birə. Öcək bacım da buradaydı. Dedi ki, gedə ya küçə salaxantası, sən bura bu gün axırıncı gəlişin. Mən sənin küçələrdən... Nə dedi bu sözü? Bu sözü qardaşım da dayanıb, uşaq da dayanıb. Amma uşaq deyir ki, mən Məhəmməd babamla gedəcəm. İndi bilmirəm, uşağa deyir. Gəlinə deyir, axırı ki, belə bunlar söhbət. Nəysə, uşağı götürdülər? Bəli, uşağı bir yumruq vurur uşağın kürəyinə. Şaketini geyindirəndə uşaq qaçdı ki, mən Məhəmməd babamın yanına maşınla gedək. Uşaq 3 yaş var idi onda. Maşına minmək istəyəndə qardaşım bunu qabaqda çəkdi, oturdu, özü də oturdu, gəlin minmədi. Həmən gün geri qayıtdı yoxsa? Xeyr, qayıtmadı. Halbuki demişdi ki, gələcəm, yemək yiyəcəm. Bəli, bu qardaşıma da demişdi ki, mən gələsəyəm, nə pişirmişəm, demişəm, çorpa kəsmişəm, yay vaxtı. Gəlmədi Xoşqədəm xanım. Səhər açıldı, səhər tezlərindən mən durdum, malqara saxlayıram, malı saat 6-da sağdım. Saat olar 7, 8-in yarısı həmən yolum. Mən yoldaşım malları aparıb naxıram, evə getdim, yoldaşıma çay çörək verəndən sonra çıxdım çöldə yolun samanını süpürəm. Onda qardaşımın oğlu gəldi, dedi ki, ay Tahirəm, sən niyə burada durursan? Biz Məhəmməd də deyirik, köçər deyirik, yəni çox deyir, köçərəm rəhmətə gedir. Yəni, sizə xəbər verməyib? Elə bil, dünya başmamış. Gəldim içəri girəndə, elə bil ki, şun başından 2-3 adam olar həyətdə. Birinci ev yox, orta evdə. Bunun meydini görür, üzünü örtülü görəndə orada mən yıxılmışam. Üstümə skoro gəlir, soruşdum ki, nə olar madiyin günü qardaş? Dedi, yatıb yuxuda qal. Bunu apardılar, morq apardılar, biz gözləyirik, bu morqdan gəlsin. Onda bir qonşu dedi ki,
kardeşimiz orada kaçtım deyirler, özünü asırlar. Hayır, oradan şüpheler bizde yarandı da apardılar bunu, valla basırdılar. Siz niye koydunuz? Eğer öyle bir söz değildiyse, siz niye meydi açıp bakmadınız? Bizi koymadılar. Biz burada hiç kimimiz yoktu. Hoş gedem hanım, iki bacı bir kardeş. Öyle bunu mor kapardılar, yardılar, getirdiler. Oradan hiçbir ezi keçmedi. Hiç o bir emimlerim gelip gevirsendik de basırılan yerde. Yani kestelecek bastırdılar. Yarım 11 ekimi bu insanı bastırdılar. Demir bir dumana düştük. Ham şoka düşüp hamya deyiblər ki yatıp yukuda kalıp. Çöldəkilərə deyiblər, bu ağaçda nasıl yani söz bir... Yaxşı, sonra kardeşiniz da... axırıncı dəfə sizin yanınızda olmuşdu. O nə danışdı? Harasa getmək, bu evdə qalmaq, evdə ona hər hansı bir təzik olub olmamağın? O dedi ki, əvvəlindən də dedi, ay bacı, mən bu uşaqda evləndirmişəm, o evin yarısından sotuq vermişdi, o evi dikdi kardeşim oğluna. Dedi, onda ev hazırdı. Uşağı da var, onun bir ikinci ailəsi var, yerdə doğuyan oğlu var, onda gedəndə uşaq körpə idi. Dedi ki, mən gedəsiyəm, bir aylıq obskada götürəsiyəm, mən Şəmkirə gedirəm, həm bir istirahət edəcəm, həm orada yas yeri var ora. Mən gedib, oradan gələndə yoldaşımı gətirəcəm. Həmən bax, bizdə o biri günün, o ölməmişdən, 21-i günü bizdə olub. Bu söhbət edib. O arada onun qayını zəng eləyib, birinci qayını. Ki, ay Məhəmməd, mən də gedəsiyəm. Gedəndə ikimiz bir gedək, Zakir. Bu da dedi ki, yaxşı. Dedi, amma mən yoldaşımı gətirmək istəyirəm. Dayan. Bəs belə çıxır ki, onda onun yoldaşını gətirməsinə bunun oğlu narazı idi. Bəli, bəli, gəlin də oğuldu. Heç adını belə, o hətta Xoşqədəm xanım, bunu qoyma, onu danışım. O gəlin eşitdi ki, Məhəmməd rəhmətə gedib da, bizim cəmaat Gəncədədir. O uşağı gətirmişdilər, gəlin gəlib mənim kürəyimə nətər vurdursa ki, sən onu niyə qoyursan meydin üstünə, mən nətər qoymayaydım, o da onun balasıdır da. O qar qoyuz qədəm xanım, nə olar qardaşımı nə yaxud deyəm, o biləşənlərə qoy o kapıya Bənövşə xanım ilk dəfə idi mi ki gedirdiniz? Bəli. 6-8 aydı. Sizi o kapıya buraxmırlar. Niyə? Sizin qardaşınızın qapısı doğru. Altıncı günü idi, 7-sində bizi qoymadılar o həyətə. Necə? 6-cı gün ötdü, 7-cisi olasıydı bizi həyətə buraxmadılar. Mən özüm həyətdə qardaşım insan vermişəm. Aydındır, aydındır. Mən indi sizə belə bir sual verim. Yox, gəlin belə eləyək. Deməli, ora mən getdim. Hardakı o asılan tut var, düzdür, tutu görmədim. Gəlin izləyək onu. Deməli, Məhəmməd həmən günü bacısının evindən çıxır, gəlir buraya əziz tamaşaçılar. Bax, gördüyünüz bu evdə də özü yaşayıbdır. Gəlini ilə, oğlu ilə bərabər. Öldükdən sonra bacı eşidir ki, baxmayaraq ki, öncə deyilmişdi ki, yatıb durmuyub. Sonradan eşidir ki, qardaşı özünü asıbdır. Asdığı yeri göstərirəm. Burada deməli, bax, bu dəmirlərin o biri tərəfində bir tut ağacı olur. İndi həmən tut ağacı yoxdur, kəsilibdi. Bacısının söylədiyinə görə tut ağacından 80 kiloluq bir insanın asıla biləcəyi bir budaq yox idi və ikinci bir şey var.
Eğer həqiqətən də o budaqdan asılmışdısa Məhəmməd, onda ən azından insan ölərkən çabalayır. Özü istəsə də, istəyərək özünü assa da bir çabalama nəticəsinə və insan ölüm ayağındakı o zərbələr var. O zərbələr də biraz güclü olur. Bu dəmirlərdən birinə nəsə bir işarə olmalıydı üstündə. Nəsə bir işarə və tut. Üstü dolu tut ağacı. O tutlar niyə yerə tökülmüyüb? Bacısının danışdıqlarını sizə təsvir edirəm. Bütün burada, yəni əgər o ağacdan asılmışdısa, o ağacın hərəkəti və tut yerə tökülməlidir. Və ya dəmirlərdə hansısa bir iz olmalıydı. Bütün bunlar olmur. Və ailə şübhələnir. Ondan sonra başlanılır şikayətlərə. Çox maraqlıdır ki, həqiqətən mi gəlin və oğul Məhəmmədin ikinci ailəsinə qarşı olubdular? Səbəb nədir? Niyə? Axı, ən azından gəlin də düşünər ki, mənim qaynatamın həyat yoldaşı olsun, mən də biraz rahat olum. Bacı deyir ki, ikinci həyat yoldaşını istəmirdi nə oğul, nə də gəlin. Həqiqətən mi istəmirdilər? Bu iki qardaş bacıdan çox bir bacım da evlatdadır. Ondan çox mənim evimə gəlirdi. Məhəmmədin oğlu Anarın adını çəkirsiniz, düzdür? Mən əslində bu məsələni 4 gün uzatmamın səbəbi Anar olubdu. Çünki mən ümumiyyətlə hər kəs bilir ki, qarşı tərəf mütləq mənim üçün əhəmiyyətlidir. Ona görə mənim üçün əhəmiyyətlidir ki, mən jurnalistəm. Qarşı tərəfin fikrini dinləmək isə mənim borcumdur. Ona görə Anarı gözlədim və Anar bugün üçün mənə söz vermişdi ki, burada olacaqdı. Niyə? Hətta qorxu gəlirlər. Xoşqədəm xanım, bugün polisdən mənə zəng gəldi. Oğlanın polisindən. Sözünü danışa bilərsən, qurban olum. Siz haradasınız dedim, o, biz Bakıdayıq. Haqq ədalət var. Dedi, siz burada olmalısınız. Siz Anar veribdir səni, Xələbov Şahsuvarı, oğlunu, bir də yoldaşını, bizi. Məgər Anar sizi ilk dəfə idi ki, verirdi məgər? Yox, bu neçə dəfəmdir. Sizə bir sual verim, bir dəqiqə. Bəli, verim. Siz əminsiniz ki, bu kişi intihar etməyib? Bəli, bəli. Mən nəyə görə əminsiniz? Onu özüm yumuşam. Qardaşı burada canlı şahiddir. Oğlu mən. Ekspertizanın rəyi var. Ekspertizanın rəyini bizə kim verir? Mən göstərim yo, də o, sizə. Bizim 2005-ci ildə verilən ekspertiza rəyi ilə biz, yo, biz biraz dur. Ona görə ki, kimdə ekspertiza dinən? Xahiş edirəm, bircə dəqiqə, bir saniyə, Diyanın. Bir saniyə, Diyanın. Bənövşə, sən də məhkəməyə veriblər? Bəli, bəli. İcbari iş veriblər sənə. Mənə icbari dəyəndə bizə pul kəsmişlər, adama 10 min. Onu deyilə bil ki, ora-bura verdik, 2 min oldu. Sonra Şəkidə məhkəmə oldu, Anarı qaldırdılar ki, Anar, indi nə deyirsən? Nəyə görə sənə veribdim, məlk sənə məhkəmə? Deyir, mənim şərəf ləqəbətimə alçaldırsan. Onun hamısı pulunu. Bircə dəqiqə. Axırıncı, neysə, Anarı, Anarla da danışdım. Anarla da danışdım. 25 ildən sonra Nigar xanımın axtardığı Kamillə bağlı xəbərim var. 30 il əvvəl doğum evinə qoyulan Zeynəb üçün gələn var bura. Nə bilim, talelər çox. Bir də bugün onlarla insanı Batıgöz klinikasına pulsuz müayinəyə göndərəcəm. Pulsuz əməliyyata göndərəcəm. Nə mutluyam. Amma bir daha sual verirəm. Baxın, bir yola çıxırıq. Əminsinizmi ki, atanız intihar etməyib? Əminəm. Mən 60 yaşım var, yalan danışa bilmərəm. Əgər mən sizi, bu xalqı, 10 milyon xalqı aldadıramsa, mən özüm gəlib, öz qolumu bağlayacağım, deyəcəm, mən gedirəm tutulmağa. 10 il versin, 15 il gözəl. Siz bu sözləri studiyada deyirsiniz. Bəli, bəli. Siz bu sözləri yolçu kimi əllərini uzadıb deyirsiniz ki, mən əllərimi uzadıram, əgər ay günün önümündə əlim varsa qandallayın məni. Mən yolçu kimi yox, xeyir. Mən Şahsuvar kimi deyirəm.
Gel, qəbir açılsın, düzgün rəy verilsin. Mən düzgün dövlətimizə, bir də düzgün sizə inanıb gəlmişim, sizə. O ölüm işini açdınız. Siz səbirli olun, yavaş-yavaş bu araşdırmanı izləyəcəksiniz. Şəbnəmin ata-anası gəldi mi? Gəlsinsə, gəldilərsə studiyaya keçirin, yox gəlmədilərsə mənə bilgi verin. Yox, Xoşqədəm xanım, sizi aldadam, 10 milyon xalqı aldadam. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib. Evet. Öldürmüsüz? Hayır. Belki ana doğru deyil, onun kızı yaşıyor. Şəbnəm ölüb, yoxsa öldürülüb? Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri, əllər. Birazdan səni axtarıram da. Deyirsiniz ki, intihar, hə? Olmuyor. Xoşqədəm xanım, sən içəridə çəkiliş aparan zaman qardaşımın qaynı Abbasov Zakir gəldi ki, mənim qardaşlarının adını çəkməyin. Siz də bilirsiniz ki, bu adam özü asmayıb, mən də bilirəm. Ona görə ki, onu gəlinlə oğlu eləyim. Mənim deyir, qardaşım Abbasov Səyyafın adını çəkmə, Tofiqin adını çəkmə, ölüb gedir. Deyirəm, onu indi deyirlər, vaxtında deyir, mən... Birinci içəri girəndən başımı yola-yola girdim. Xeyr, amma o adam elə mənə də içəri girdi, dedi, axı ki, ay xanım, dedi. Onlar, dedi, dəfələrlə polisə verilir, tutulur, nə, bir də gəlirlər. Deyir, onları o ben... Yəni, siz deyirsiniz ki, qardaşınızın borcu olmayıb, düzdür? Xoşqədəm xanım, onlar dedi, 120 min... Ay xanım, 120 yox, bax, deyib, burada bankın sənədi var. Bankın sənədi var, bu yalan ola bilməzə, hay Bənövşə xanım. 120 min Azərbaycan, var, Xoşqədəm xanım. Buna bax, buna bax. Burada bankın sənədi var, ay xanım. Sizin adınıza qardaşınız pul götürmüyor. Mənim adıma götürüb onu. Hə, dövəs salam, yani, necə deyirsən yox, ki, bank? Yox, Xoşqədəm xanım, onu ödüyüb, yəni ödüyə gəlib dora kimi. Ölən günlə kimi ödüyübdür. Yani, sonra buna bax, baxıram burada gəlmi, bank bax. Sənədləri var, buna bax. Baxın, xanım. Olub mu? 2015-ci ildə olurdu. Girov olub mu? Hə? Ya axı o onun adını evi kredit açmadan öncə onun şərtləri var. Hansı şərtlərlə verilib? Ay sağ ol. Bəli. İndi mən əslində yo, indi onu yazmaq olar, bilirsiniz. İstənilən şeyi yazmaq olar. Şərtlər var orada. Bəri başdan deyim ki, bu ailə gələndə mən indi bunu araşdırıram da o heç. Bax bəri başdan deyirəm, o evə mən girmişdim, tək girmişdim də nə Anargilə. Bax bəri başdan deyirəm, bir stəkan çay içdim. Bir də iki qaşıq balla çay içdim, çünki çox pis vəziyyətdə idim səhər-səhər. Hə, yəni deyirəm, sabahları birdən indi suallar verirəm. Ey sizə, deyərsiniz ki, səni satın aldılar, səni neynədilər. Yəni, bəri başdan... Yox, 7 ili bu yol gedirik biz. 7 ili yol gedirik. Bəri başdan deyirəm ki, bunu biləsiniz. Mənə birdən deyərsiniz ki, nə, bir stəkan çay içmişəm, iki çay qaşığı balla. İkinci moment qəbir açılmalıdır. Axırıncı moment qəbir açılmalıdır. Sizi aldatmasınlar. Xoşqədəm. Mən burada şahidəm. Gəlin anarı dinləyək. Gəlin. Bacı keçən dəfə verilişdə dedi ki, onun əyninə şalvarı biz almışdıq. Bacım almışdı. Əgər o bankdan o qədər pul götürübsə özünə bir şalvar ala bilmir. İndi gəlin anarı dinləyək də. Bircə saniyə anarı dinləyək. Deyirsiniz ki, oğlunu, o balaca oğlunu hədsiz dərəcədə çox sevir. Bəli, bəli. İndi uşaq edir. O qədər uşağını sevən adam intihar edərdi. Bizim nə tər idi? O qadın artıq bunu tələyə salmışdı. Ailə dağılması da uşağı olmamağa görə idi. Yəni, atamla cəv ailə qurandan sonra bir uşaq oldu, qolu olmadı uşağı. Qız uşağı idi. Yəni, o uşağına mütbat elədi ki, öldü. Yəni, elə bir söhbət olmuşdu. Bəli, bəli. Həmin qadın... Hətta həkimlər deyir ki, o qadın onu öldürübdür. Və sonra onu aparıb Oğuz qəbirsənliyinə də harısa dəfn edirlər də indi uşaq. Alicə olurdu da, yəni atam da kömək edir, gedirlər, gəlirlər. Bunun bir uşaq, oğul uşaq oldu. Bu uşaqda da biraz narahatçılıq burun qanaxması var idi. Qadın Beş niyə ay. Bu evi tərk eləmişdi? Həkim görə belə bir şey deyir ki, bu tərəfin yaşaya bilməz uşaq, yoxsa 5 yaşında hələk ola bilər. Və bu anasından bir gün
Mən işdə olanda bu gəlib kamazı saxlayıb, bütün veşlərini, evin içində heç nə yox idi. Yığıb gedib, həmi kredit məsələsi var idi. Sonradan o qadınla münasibəti şey elədi, uşağı buna danışdırmırdı, göstərmədi. Ola bilər ki, qadın yəni, münasibətlərin... nəsə yazıb, nəsə deyibdi bu. Telefonda var idi, bir dəfə bu evdə də elə bir münaqişə, söhbətlər telefonla eşitmişdim. Yəni ki, nəsə dava, tez-tez şeydi. Mən soruşanda da heç nə demirdi. Deyirdi, nə bilim, çox gedə bilmirəm, əlaqə yoxdur. Deyirəm, uşaqda... Neçə müddət idi görüşmürdülər? Harca bir 6-7 ay görüşmürdü. Həmən o analıqla aranızda söz, söhbət... Sadə mən analıq kimi qəbul eləmişəm. Mən ana da deməmişəm ona. Yəni ki, sadəcə bir yerdə çörək deymişik, biz orada getmişik. Yəni, arada heç bir söz söhbət olmayıb. Qadın daimdə, valla, uşaqla mən maraqlanmışam. Aranızda heç bir o qadınla söz söhbət olmayıb burdan gedəndə. Heç vaxt. Neysə, gəl, indi keçək həmən gecəyə. Yəni, bu aydındır. Siz, deməli, gəldi bacın gildən gedib Tofiq dayın gilə, ora, bura, hamı ilə sizin təbirinizcə deyək. Yoldan keçəndə görüşüb. Sizin təbirinizcə desək, yəni, sanki hamı ilə bir halallaşırmış. Gəlir evə. Amma yas məsələsi söhbəti oldu. Dedi gedəcək. Yəni biz evdəyik də o siz deyən o otdan gəldi, nədir uşaq. Hətta uşağa. Gedib həyat yoldaşını gətirəcəyini deyib. Yox, elə bir söhbət olmadı. Sadə uşağı soruşdum, mən yanımda olmayıb. Yəni yalandan mən saat neçədə yatdın sənə? Saat 12-yə kimi televizora baxıb mürgülüyürdü. Divanda belə çevirdi. Mən dedim narahatsansa get yat da. Yəni burada şey olursan, nədir narahat olursan. Adətən həmişə eyni saatda yatırdı, o yoxsa həmən günü biraz gec yatırdı? Çox vaxt yorğun olurdu, biraz gedirdi orada uzanır. Çünki onların işi təsərrüfat işdə hərəkət edirsən. Aydın, aydın. Qardaşınız evə gec gəlir deyirsiniz. Gec gələndə o yatmışmış. Atam yatanda o qardaşım gec gəlir. O çünki çayxana işlədirdi. Yəni orada gəlib görüb ki, kişi otaqda yatır. Özü yatır, o da öz yerində. Saat neçədə qalxdınız? Yoxudan. Mən həmişə işə saat 8 tamamda, yəni telefonumu qururam. Atam amma 6-da, 7-də. Yay vaxtı 6-da, qışda 7-də gedir. Qalxdınız saat 8-də. Çıxdım çölə. Yəni bizdə krant bu tərəfdə gördünüz, həmin krantdır. İndi ora tərəf baxanda gördüm tut ağacından asılıbdı. Atam yəni tut ağacından asılıbdı. İyun ayının 23-ü, məndə 2015-ci ildə həminki tarixdə. Nə ilə zil kimi mən görəndə? Sadə Bir də donmuşdum, amma kömək məqsədi ilə yürüdüm, əyağından tutub qaldırdım. Nə qədər çalışdım, ipəzada kömək eləyə bilmədim. Çünki onun sadəcə mən əyağını götürə bilirdim. Elə hündürlük, o qədər bir yarım belə yerdi. Stol var idi orada. Stol prokuraturadadır, yəni o ayağına qoyduğu stol. Qabzat qoymaq üçün bir ağaca bu hündürlükdə stol, ayaq çalıb. Ora çıxıb, qəşək, yəni telefonu doğru stolun üstündə idi, zəng çalır telefonu. Hətta zəng çalırdı. İşçilərdən kimsə zəng eləmişdi, sonradan məlum oldu. Telefon orada, ora çıxıb, əllər bir şey, yəni dil çöldə, yəni göyərmişdi. Yoldaşım çıxdı, qardaşım çıxdı. Tahirə burada yaşayırdı. Hətta, nə yaxşı onu çağırmadınız? Yox, hamısına, bizim nədər, o mən affekt vəziyyət deyirlər də, şok vəziyyət olur. Nənəm gəlir burada, nənəliyimdə. Yəni bu səsəküyə o da tez gəlibdi. Sonra bu qonşu gəlir, sonra bundan bu yanda bir qonşu var. O səsküyə, yəni belə... Məsələn, orada şah damar kəsilmişdi, yox, qan axırdı. Onun paltarında bir dənə qan ləkə. Sadəcə, yenə deyirəm, burada düyünlənmiş biraz da su sıxıbdı, bədən suyunu, ip sıxıb. O ləkə ola bilər sarı bir su kimi. Mən orada qızılgül kollarıdır, beton var, torpaq. Bəli. Yəni dedim, yəni aparaq evə qoyaq və mən götürdüm, təcil yardıma zəng eləmişəm. 9-a 15-18-ə gəlmişəm, əmmə zəng eləmişəm, gəlibdi buradan bura, özə gecikib, zədə eləmir, yalandan evdə olubdu. Bacıma da demişəm, bənövşə gilə də demişik. Yəni mən zəng elədim, ya qardaşım, belə-belə zəng eləyirik. Və bizim həyətə ən birinci gələn, yenə deyirəm, Oğuzun polis rəisi olub, Tahir Quliyev. Gəldi, hadisə yerinə baxdı, amma meyit içərdə idi. Dedi ki, toxunmusanmı? Dedim, mən ona kömək eləmişəm. Və morqda yenə də ekspertiza eləmirdilər. Yenə prokuror özü gəldi ora, dedi ki, elə o analıq səbəb böhtan atacaq. Ona görə ekspertizanın qarşısına kağız çıxandan sonra ekspertiza olunmurdu. Kağız çıxdı deyə, dedilər ki, bunun ehtiyac yoxdur. Bu adam bilinir ki, buna görə rəhmətə gedir. Amma o gəldi, maşını saxladı və mənə yaxınlaşdı ki, sənin razılığın lazımdır o ekspertiz olunmağına. Amma olunmasa, sabahlarım həmin analıq sənə böhtan atacaq. Yəni
Ona mən hələ həmişə də sağ ol deyirəm ki, bu sözü mənə... Siz icazə verdiniz, mən icazə verdim və qapı bağlandı ekspertiza. Tərtəmiz onu yarılıb, mədədən zəhərlənmə ola bilər, nə isə. O, olunmamışdan da şəkil çəkilib, olunmuşdan sonra da... Amma o şəkilləri deyirlər ki, heç görmür. Niyə olmur ki, olmursa işin içində də Tahirəsi, Bənövşəsi razı deyirlər. Güya müsəlman qaydasında ekspert olunmaq, yəni yarmaq söhbəti günahdır. Yəni, onlar polisə müqavimət göstərdilər, mən dayandırdım, dedim, bilsin nədir, dövlətin qanunu var, sabah böhtandı, belə bir şeylərdir, həm də qanunu niyə pozaq ki, deyirlər, qoy aparsınlar. Yo, burada polislərin aşağısı var, yəni artıq əlbə yaxa davaya qədər gəlib çıxdı, polislər sağa Çaskovsu da deyək ki, sahə müfəkkili ilə belə bir şey oldu, artıq onlar onu saxladılar, onun ilinə bir həftə qalmış, mən qəbri götürdüm, artıq onlar heç bir hərəkət eləmədi. Qoymurdular ki, qəbri götürmə, eskumasiya olunur. Yenə də demirəm, ora bir xəşdir, yenə də onu özləri eləyər. Eskumasiyadır, açılsın, baxılsın. Yenə kimin cəzası varsa, günahı varsa, qanunlu şəkildə onu verilməzdir. Mən tam iki əli razıyam. Qəbir açılsın. Adam deyir ki, gəlsin qəbiri açın, baxın. Dedim xanım, razıyam. Hoş gəldim xanım, onun cibindən bir dəfə kağıt açılsın. Çıxıb. Axı orada mən canlı şahadım. 3 ildən onun sonra qardaşım dirildi, gəldi, kağız mı yazdı? Qardaşım dirildi, gəldi 3 ildən sonra kağız mı yazdı? Biri bu deyir cibindən çıxıb. O cibi də o qardaş gəzib, yoxdur kağız. 3 ildən sonra bir kağızı da məhkəmənin qabağında verdi ki, budur. Kağızda ekspertə geçsin, mən razıyam. Niyə mollanar qoyur ki, 2 ildir qızı ölüb, 1 ildir ailəsi olub, şoka düşüb. Bu kaset diskler var, bu o demekle diyor ki, o yalan danışır. Allah'ın da olsun, o stol yoktu, hiç bize stol görülmüyor. Bir saniye, bu sizin kardeşinizin el yazısıdır. Ben bilmiyorum, ben babam. Ben deyim, kardeşinizin el yazısı. Ben babam, ben ne bileyim. Yok, iyi kurban. Niye yaza bilmez ki? Bu adam devlet işinde işleyen bir adam olup, ne danışırsan? Savatsız olmayıbdı ki. Aa, bəsdirin. Bəli, niyə latın dilində yaza bilməsin ki? 20 min dedilər. Bəli. Yox, xeyr. Xət onundumu? Onun deyil. Hoş gedim xanım, o sizi aldadır. O bizi aldadan kimi? Bizi aldadır, amma sən aldanma. Sən aldanan qadın döysə. Yox, məni heç kimsə aldada bilməz, mən araşdırıram. Gəlin, bircə dəqiqə sponsorları deyim. Mən, çünki vaxtımız çox qısadır. Batı Göz Klinikasına təşəkkür edirəm, əziz tamaşaçılar. Mən qeyd edeyim ki, Batı Göz Klinikasında martın sonuna kimi həkim müayinəsi 50 manatdan 25 manat endirilib. Türkiyənin ən məşhur professorları sizi müayinə edəcək. 8 mart Beynəlxalq Qadınlar gününə görə isə deməli, tamamilə endirimlər olacaq. Bundan da aşağı, yəni 25 manatdan da aşağı endirimlər olacaq. Düz 6 gün, martın 7-si, 8-i, 9-u, 10-u, 11-i, 12-si bu endirimlərdən xanımlar yararlanın. 073-310-40-33 əlaqə nömrəsidir. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edək. Qeyd edeyim ki, Aytən xanım, martın 11-də Lənkəranda olacaq. Sonsuzluqdan əziyyət çəkənlər 055-452-8282-yə zəng edə bilərlər. Nevroloqumuz Jalə xanım Qarayeva buradadır. Bütün nevroloji problemlərinizi mən qeyd edeyim. Epilepsiyadan tutmuş, miqren, yaddaş pozuntusu və bundan əlavə... Beyin qan dövranı pozğunluqları, epilepsiya kimi problemləriniz varsa, həftənin 6 günü Jailə xanım çalışır. 050-363-10-02, bir daha təkrar edirəm ki, qeyd edəsiniz. 050-363-10-02 əlaqə nömrəsidir. Darenkaya təşəkkür edirəm. Qeyd edeyim ki, yüksək keyfiyyətli xam mallardan və aparıcı italyan texnologiyası ilə istehsal edilir. Darenka məhsul qrupunda hər zövqə uyğun, hər yaş qrupuna xitab edən yumuşaq və dadlı keks və rulet çeşitləri var bütün deməli marketlərdən əldə edə bilərsiniz. Mən təşəkkür edirəm bizim kök hüceyrə üzrə mütəxəssisimiz Aytən xanıma. Qeyd edeyim ki, saç, yəni əgər yoxlamaq istəyirsə saçlarınızı möhkəmləndirmək, uzatmaq, üzdə kök hüceyrə, hətta bir diz oynağına kök hüceyrə, ikinci diz oynağı pulsuz edilir. Sadəcə getmək lazımdır Aytən xanımın yanına. Aytən Əliyevanın 050-677
0026 əlaqə nömrəsidir və təşəkkür edirəm Bəxtiyar Hüseynova. Qeyd edeyim ki, Bəxtiyar Hüseynov bütün uroloji, androloji problemlərinizi, böyrək daşından əziyyət çəkənlər, kişi sonsuzluğundan əziyyət çəkənlər 055-694-4050-yə zəng edə bilərsiniz. Travmatolog ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm. Bütün diz, but, çanaq, çiyin endoprotez əməliyyatları, alt üst deməli tərəf travmaların cərrahiyyəsi, serebral iflic əməliyyatları, kök hüceyrə istəyirsinizsə Türkiyənin ən məşhur ortopedinə müraciət edin. 050-994-98-90 bir daha deyirəm 050-994-98-90 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzinin nömrəsini də xatırladım sizə. 051-563-0147. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib? Xeyr. Öldürmüsüz? Xeyr. Bəlkə ana doğru deyil, onun qızı yaşayır? Şəbnəm ölüb, yoxsa öldürülüb? Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri. Əllər. Birazdan səni axtarıram da. Bizim aksiyalarımız da var. Başım o qədər qarışıqdır ki, bu talelərə aksiyaları unutmuşam. Qeyd edeyim ki, bazar günü nömrə 1 psixologiya mərkəzinin Lənkərandakı bölümündə çox böyük aksiya olacaq. Əziz Lənkəranlılar, Cənub bölgəsindən bizi izləyənlər, uşağınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, psixoloji problemlər varsa, pulsuz müayinələrdən keçmək üçün elə bax bu dəqiqə zəng edin. 050-551-0147, 050-551-0147, eyni zamanda Bakıdakı şöbəmizdə də deməli müayinələr, pulsuz aksiyalar gedir. Zəng edin 051-563-0147, təkrar edirəm 051-563-0147. O cümlədən Jalə xanım Qarayevanın mərkəzində bütün nevroloji problemlərinizlə bağlı aksiyalarımız davam edir. Sabahda bütün günü komanda işləyir sizin üçün. Beyin qan dövranından tutmuş, epilepsiyası, migreni, bütün nevroloji problemlərinizlə bağlı 050-363-1002. Təkrar edirəm 050-363-1002. Bizim ortoped travmatologumuz Mahmud Bilir sabah Gəncədə olacaqdı. Dərhal son gündür. Dərhal yazın, yazılın. 050-994-98-90 050-994-98-90 əlaqə nömrəsidir. O cümlədən bizim ZOB doktorumuz olacaq Gəncədə. 050-603-81-82 əlaqə nömrəsidir. Və alqoloqumuz doktor Bəhruz Məmmədov Qəbələdə olacaq. 077-376-81-00. Bu aksiyalar sizin üçün, əziz tamaşaçılar. Deməli, iştirak edin. Mən Anarı gözləyirəm, çünki Anar özü də bu studiyada olacaq. Mənə söz verdi. Şəbnəmin ata-anası gəldi mi? Buyursun studiyaya. Au, studiyada. Onlara yer verək, oradan yer verək, tamaşaçı içində. Tamaşaçı içində yer verək. Nigar xanım. Nigar xanım da 25 il əvvəl bulvarda gördüyü Kamili axtarır, əziz tamaşaçılar. Bəli. Gəlin, orada yer verək. Birdən siz də durun da, xahiş edirəm. Hə. 25 il əvvəl Nigar xanım bulvarda gördüyü, bax bu, yaraşıqlı oğlanı axtarır. Nigar xanım, siz bizə ümid yerinin 25 illiyini deyəndə mən dedim ki, öncə bizim arxivimizi qaldıraq. Bəli. Onsuz da bütün axtarışlarla bağlı öncə öz arxivimizi qaldırırıq. Bəli. Və çox maraqlı təsadüfdür. Və, bəli, indi izləyək o xatırlatmanı. Mən Əsədullah və Rəna 56-cı ildə dünyaya gəlmişəm. Sonra ailə qurmuşam. Ailə qurduğum adamla evladım olmadı neçə illərdən sonra. Getdim uşaq evindən, Lənkəran şəhərindən uşaq götürdüm. Böyütdüm yavaş-yavaş,
əzabla, əziyyətlə, zillətlə. Sonra 2 il gətirdiyim yoldaşım rəhmətə getdi. Uşaq qaldı mənim ötəndə, əzabla, əziyyətlə böyütdü. Ailə qurmadım, mən onunla oturdum. Hərə mənə bir dənə söz dedi, dedi, apar qaytar, onun ayağı sənə düşmədi. Mən dedim, yox, oğlumu qaytarmadım, onu mənə Allah verib, yoldaşım verib. Qızı bir təhər böyütdüm, qız işə getdi, mənə kömək oldu. Mənə elə yaxşı evlad oldu ki, heç məni incitmədi, həmişə mənlə yaxşı oldu, yaxşı yaşadı. Həmişə mənə ana dedi, heç vaxtı mənə qarşı pis olmadı. Verdim, taliyyə də gətirmədi. Ailə qurandan sonra da ki, 2 uşaq oldu, uşağın hələ biri məndən qalır. Görürəm ki, hamının orada kömək olursunuz, mənə də kömək olun. Sizdən xahiş edirəm, sizə yalvarıram. Onun valideynlərini tapmaya mənə kömək edin. Nişanə, sən evin tək uşağı olmamısan. Siz evdə 5 uşaq olmuşsunuz. 1 qardaş, 4 bacı. Anan 3 dəfə ailə qurubdu. İlk evliliyindən Elnarə doğulubdu. Sonra Kristina doğulubdu. Sonra Kamil de olur. Hatırlamadın mı? Hayır. Özlemiştim araştırmalar. Ben bilirdim böyle çıkacak. Temeli bize nişane müracaat etmişti. Öz yakınlarını aktarırdı. Daha doğrusu valideynlerini. Ama dehşetli bir hayat hikayesiyle yüz yüze kaldı. 5 uşak. Dilendirilen. Böyle. Evi əlindən alınan. Baxmaq istəyirsiniz? Bəli, bəli, təbii. Davamına baxın. Rəhmətə getdi. 93-cü ildə bu, sən məktəbdən çıxandan neçə? Mən gəlməmişəm, evə mən bıraxmadılar. Yəni, ananın ölümündən də xəbərin olmadı? Dəbii ki, anam ölən, harcası rəhmətə gedəndən səhər gün mənə zəng elədi. Zəng elədilər də, xalama dedilər ki, bunlara rəhmətə gedib. Onda biz gəldi, onda bizi qoydular içəri. Ne girdiniz içəri, hə. Uşaqlar? Uşaqlar elə bir ki, balaca idilər hamısı. Biraz yadımda qalıb, çox da yox. Elə bir ki, yadımdadır ki, soruşdum, bəşə yanama aparırlar. Kamil də balaca idi, onda ağlayırdı həmsə. Nənəmlə babam gəldi, anamın öz anası, atası gəldi. Hə, Kamil onda balaca idi, dedilər, Hövsana yəsizlər qəbrsanlığına aparır, qonşular da gördü. Yaxşı, o kimsəsizlər qəbir sanlığına niyə? Atası var, anası var, qohum yarabı olduğu halda. İmkan olmadı. Pula, bir qəpi pul oldu, olmadığına görə. Yoldaşımla tanış olanda danışmışdı ki, biz belə mənim yetim qardaşım, yetim bacım, yəni mən ərə getsəm ancaq uşaqlarla gələcəm. Yəni qəbul edirsənsə, mən uşaqlarla gəlirəm. O da dedi, qəbulumdur, mən sizə yer duracam. Getdi saxsa, zaksımız kəsildi, gətirdim, pasporta da gətirdim, zaks kağısını da gətirdim öz evimə girmək üçün. Mən bunları hamısını elədim. Və girdim evə. Ondan sonra başladıq Bulvarazada getməyə, uşaqları axtarmağa. O dilənçidən soruş, bu dilənçidən soruş, gözünə. Qardaşımı tapdım birinci, qardaşımı tapdım, Kamili tapdım Bulvardan. O da nə gündə idi, sonunda Allah bilir nə gündə idi. Ondan sonra getdi bacım. Axtarmağa. Bacımı da məktəbdən çıxartdıq. Kristinanı. Onu oradan çıxartdıq. Sonra başladıq Aygünü axtarmağa. Kamilən sonra Günayı bizə dedilər ki, Lənkərandadır Aygün. Aygün Lənkərandadır. Lənkərana adam göndərdi. Kamil, otur, səni görmək istəyirik. Kamil, üzünü görmək istəyirik. Əyləş, lütfən əyləş Kamil. Kamil, bacım buradadır. Aygün buradadır, xatırladın mı? Fransadan Kamil bağlanıbdır studiyamıza. 33 ildən sonra əziz tamaşaçılar, bütün, yəni bu sirlər Aygün üçün açılır. Kamil, Aygünü xatırladın mı? Bəli, bəli. Xatırladım. Kamili Pərviz döyərək bu hala salıb, əziz tamaşaçılar. Kamil doğularkən bu şəkildə doğulmayıbdı. Kamilin başında bir dənə salamat yer belə yoxdur. Bu uşaqları diləndirib, bu uşaqlara əzab verib, bu uşaqları döyüb, bu uşaqlar öz atasının, anasının sahib olduğu evdə bir gün belə oturmayıbdılar.
körpəlikdən dilənçiliklə məşğul olubdular. 93-cü Gel bura görüm. Ay. Kamilin başına bir müsibətlər gəlir. Keşke o gün onu aparaydım. Keşke o gün o mənə gedəydi. Ne olardı, ne yaxşı olardı. İndi mən sizə bir şey göstərəcəm. Hazır mıyıq? Yalansa. Kamil, Fransa'dan bağlanır. Kamil, belki de Nigar Hanım'ı hiç hatırlamırsan. Hatırladın mı? Kamil yadındadır. Deniz kenarı sahilde. Xeyli uşağına oturup söhbət eləyirdik. Yadında var mı? Var, var. Bəli, bəli. Çoxlu suallar bəli, verdim. Suallardan biri oydu ki, dostluq nəyə deyirsən? Dedin, hansı uşağı polis saxlasa, əgər yaxşı dostlasa, o gələ polisin başını qaçsın, bu uşaq qaçsın oradan. Yadında var? Kamil, sən bilirsənmi ki, Nigar xanım səndən sonra, bax, sizdən sonra bu ümid yeri uşaq evini qurubdu. Sənin xəbərin var mı? Və sənin sözünə görə, sən dedin ki, Nigar xala dedin, təkcə mən getmək istəyərəm sizə, ancaq sən mənim dostlarımı da aparsan gedərəm. Yəni, onları küçələrdə qoyub necə gedim dedin. Və mən o gün getdim evə çox düşündüm ki, Kamil necə gözəl söz deyir. Doğrudan da küçə həyatında olan bütün uşaqlar üçün isti bir sığınacaq evi lazımdır. Və sənin o sözündən sonra Kamil ümid yeri qurulub və bugün ümid yerinin 25 ili tamam olub. Bəli, bəli, bugün 25 il. Və sənin bir kəlmə sözün... Nə oğlum? Allah qoysa, Azərbaycana gəldi, o ümid yerinə gələcəm inşallah. İnşallah, gəl oğlum, gəl. Sən çox əziyyətlər çəkirsən. O ev sənin sözündən yarandı oğlum. Bəlkə də Allah diktə eləmişdi, sənin dilindən çatdırılmışdı bu söz. Və biləsən ki, Azərbaycan ilk uşaq sığınacağı oldu ümid yeri. Və 10 minlərdən çox uşaq sənin taliyyədə olan, küçə həyatında olan uşaq üçün bu ev isti bir ocaq oldu. Çox sağ ol, Kamil, çox sağ ol. Bugün şad oldum səni görüncə. Kamil, Kamil, əzizim, siz ailəcə çox böyük əziyyətlər keçmişsiniz. Mən indi sənin o görüntülərini göndərəcəm linki, baxarsan ki, sən necə yaraşıqlı, necə gözəl uşaq olmuşsan. Allah onlara lənət eləsin. Uşaqları döyənlərə lənət, onlara əzab verənlərə lənət. Mən yeri gəlmişkən bir məsələ var. Yəqin ki, o məsələyə görə məni şantaja belə qalxacaqlar. Kamil! Ben deyirəm, bircə saniyə. Nigar xanım, çox əsəbiyəm, əz tamaşaçılar. Bugünlərdə bir hadisə ilə məni maraqlandırdı. Südabə var ya, Südabə. 14 yaşlı qızını satan qadın. Sonradan da gəlib burada uşağını istəyən. O gəlib ağlaya-ağlaya mənə bir hadisəni danışdı. Sən də oradaydın. Qeyd edeyim ki, onlar kameralara düşübdür. Mən o işin arxasınca getdim. Elə bir hiss eləmişdim ki, qadın oyun oynuyor, yəni o Südabə. Ona görə onun burada bütün danışıqlarını da yazdıq, orayla ilgili. Və sonra da bir plan qurduq. Çünki mənim üçün uşaq adı çəkilərkən atam hidayət olsa belə var ya. Baxın, bəlkə bu sözümə görə itham edənlər də tapılar. Mən bir uşağı incidən biri olarsa ölümə belə razıyam. Canımın belə alınmasına, həyatda nəyim var imtina edərəm. Bu barədə danışmıram hələ ki. Və buradan da xəbərdarlığımı edirəm. Bir deyil, beş deyil, səkkiz deyil. Elə iki qadının danışığını tut, hələ digərlərini demirəm. Uşaqlardan əlinizi çəkin. Son xəbər, efirdən xəbərdarlıq edirəm. Hələ keçini demirəm. Bir uşağı incitsəniz,
Her şey nəzarətim altındadır. Bəri başdan deyirəm. O uşaqların birinə əl vursanız. Bu xəbərdarlığımı efirdən etdim. Hələ ki, heç bir şey eləmirəm. Sadəcə xəbərdarlıq etdim. Hələ ki. İndi sənə deyim, sən çox zülümlər çəkmişsən. Mən sizin həyatınızı xatırladım. O gün mənə Südabə danışarkən, o sizi döyürmüş, ey Pərviz, necə incidirmiş, ey. Onları xatırladım. İndi, Kamil, mən sənə təşəkkür edirəm. Ümid yeri kimi bir evin qurulmasına səbəb oldun. Və sənə sürpriz var. Sürpriz hazırdır mı? Arxada bir dənə bax sənin üçün. Ümid yerindən gələn bura uşaqlar var. Gəlin, gəlin, gəlin. Haydi başlayaq, çünki vaxtımız gedir. Ay, bax, oxuyacaqlar sənin üçün. Bax, bu uşaqlar sənin üçün oxuyacaq. Çünki ümid yerinin qurulmasında bir başa sənin o sözlərinin. Başla, bax, sənin üçün, bax, Fransada oturub ümid yerini dinləyirsən. Haydi başlayaq. Oxuyur da, oxu, burada. Necə? Hə, necə? Üzlərini, Kamil, hə, yaxşı. Dönək o tərəfə, dönək o tərəfə. Aha. Başladık. Buyurun, buyurun. Ağlayıb Kamil mikrofon. Başın sel olsun, taxıla tekel olsun. Ağaclara su çiçək, yarpağı ləçək. Gəl, gəl, ayaz günləri, ilin əziz günləri. Gəl, gəl, ayaz günləri, ilin əziz günləri. Dağda ərik qarları, dağda ərik qarları. Taxıla tel-tel olsun, ağızlar açsın çiçək, yarpağı ləçək. Çok, el çağırdı, gel. Gel, gel, ayaz günleri. Kamil, Kamil, bu senin için idi. Bak. Bir Kamil'e sağır, çöl Kamil bir ona öpücük gönderin. Kamil kardeş, sizi ümit yerinde gözlüyürük, gelin. Bak Kamil, uşaqlar səni ümid yerində gözləyir. Nə vaxt gələcəksən? Kamil, sən ümid yerinin tarixisən. Çadırımda gələndə gələcəm olan yox. Tarifsizsizlik yaranır. Allah'ın adına layiq olan ana. Çox hamısına mən deyirəm ki, müqəddəsi, əzizi, ana adına layiq olan ana. Var olasın. Təşəkkür edirəm. Emrə xanım, çox sağ olun. Deməli, biz var. Mən öküm deyir ki, evladı özün dünyaya gətirəsən. Bunlar sənin evlatlarındır. Görsə nə gözəl uşaqlardır. O bizim ən kövrəyimizdir. Mənim ən kövrək qızım deyəsən budur. Sən niyə ağladın? Mikrofonu ver görüm. Nə istəyirsən xoş gedəm xaladan? Hay can, can sənə qurban olum. Canım mənim, gözəlim. Yaqıt gözəl şeydə xoş gedəm xalası. Nə oldu sənə? Demənə. Bütün dərflərim, bütün bilirəm orada dərdim yoxdur. Dərdim yoxdur, necə dözürsünüz buna, vay, vay, vay. Çox çətindir, çox, çox. Xoş gedəm, xala, sənə nə söyləsin? Kamil, 25 il axtarırdım. Can, can, Allah razı, can, Allah razı olsun. Bu da ağlayır balaca. Gəl bura görüm, gəl bura görüm, gəl bura görüm. Bugün kövrəliyik hamı. Kövrəliyik, çünki 20... Ağladım ona görə. Ya, siz necə gözəlsiniz. Siz böyüyəcəksiniz, həkim olacaqsınız, müəllim olacaqsınız, jurnalist olacaqsınız. Bir də şeir demək istəyir, yaqın. De görüm, de şeirdir. Hansını istəyirsən? Gəl, üzünü qoy bir dənə görək, gözəl üzünü kameralardan bütün izləyicilərimiz görsün. Haydi.
El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma, vətənimsən. Ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Sən bir uşaq, mən bir ana, odur ki bağlıyam sana. Hansı səmtər, hansı yanan, hey uçsam da yuvam sənsən. Elim, gülüm, obam sənsən, fəqət səndən gen düşəndə. Ayrılık menden düşende, saçlarıma den düşende, boğar aylar iller beni, kınamasın eller beni. Bravo. Hoş geldin haladan, bir şey istiyorsunuz? Hey. Bir tane de şeyle hemşe Nigar Hanım'dan istemeyeceksiniz ki. Peki hediye sen mamanı aktarsan hoş geldin hanım. Ha? Aktarım tapu. Anam izleyelim. Ana ne istiyorsan. Yaxşı tapacağım. Adın bilirsen? Tamara. Tamara. Soyadı, familiyası. Balaca. Ay balaca. Tamara. Neçə ildi? Ne güzel dayalı. 4-5 ildi. Neçə yaşın var sen? Şehri bilirsen gel buraya yürü bağlama. 10 yaşın var Tamara. Necə olubdu ki Nigar xan? Bir dil bundan qabaq Zirə kəndində. Gel buraya görüm güzel. Aksaqqallar Zirə kəndinin sakinləri Yaqutu bizə təhvil verib. Amma anası kimdi, nədir, bəllidir? Anası bəllidir, ancaq elə Zirə kəndində yaşayırdı. Tamara xanım, Tamara xanım, dünya gözəli bir qızınız var. Dünya gözəli bir qızınız var. O sizi axtarır. Hadi mənə zəng eləyin indi. Zəng elin, bax elə bu dəqiqə onu sevindirək. Tamara, Zirə kəndində olduğu deyilir. Başqaları var mı? Yox, elə hələ ki bu var. İçin istəmirəm, anamı istəyirəm. Bu mövzu uzun bir mövzu. Gəlin gitsin uşaqlar. Hadi gedin uşaqlar. Efremsi, bir xoş gedəm xalanı qucaqlayaq. Xoş gedəm xala uşaqları sevir. Sizin üçün. Ölümə belə gedərəm, ölümə belə gedərəm, uf demədən, uşaqlar üçün ölümə belə gedərəm. Əgər bir uşaq üçün mənə nəs etməyə çalışan biri varsa, etsin. Etsin. Hədi, gözləyirəm sizi, edin. Amma bu uşaqlar üçün bütün mübarizələrə hazıram. Şantajlara da, pisliklərə də. Amma əgər bir kimsəsiz, bir atılan uşağa bir əl qaldırılıbsa, o əli özüm öz əllərimlə qırmaq üçün bütün pisliklərinizə hazıram. Hadi, başlayın. Amma mən buradan da ad çəkmədən bir xəbərdarlıq etdim. İndi kim istəyirsə götürsün özünə, mənim bu barədə xəbərdarlığım oldu. Nəzarətim də üzərlərindədir hal-hazırda. Yox, yox, sizə aid deyil, Nigar xanım. Sizə aid olsa, mən bunu sizin üzünüzə açıq-açıq bu studiyada deyərəm. Çox sağ olun. Mən bildim sizin üzünüzü. Sizdən uzaq, sizdən uzaq deyək. Hədi, getdik. Uşaqlar, gedin. Alqışlayın bu gözəlləri, gələcəyin müəllimləri, həkimləri, jurnalistləri. Nə oldu, Zeyn? Bax, sən ömür boyu, Zeynəb, ata-anana səni götürüb baxanlara minnətdar ol. Onlar səni atmadılar. Onlar Zeynəb kimi Qazaxıstanda, bax, Zeynəb kimi bir qız yetişdirdilər. Onlar, Zeynəb atılmadı, Zeynəb. Kamil. Eşidirəm. Var, o bizdə var, necə gedib, nə tər gedib, ona görə. Yaxşıdır mı orada həyatı? Kamilin həyatı çox yaxşıdır. Maşallah. Orada Strasburgda yaşayır. Maşallah. Yəni, ailə də oradadır Kamilin, xanımın da oradadır da Kamil. Yox hələ. Gəlməyib hələ. Ay, səni öldürəcəm, mənə demişdin ki, aparacam. Aparacam. Sən də hələ aparmamısan xanımı. Haydi, öpürəm səni Kamil, özünə yaxşı bax. Öpürəm. Sağ olun. Sağ olun, mən də sizlərə öpürəm. Valla, ay Allah. Ya, bu insanlar nə istəyir, nə inir? Təşəkkür edirəm.
Mən neyi nədir? Mən 25 ildən bəri məhz bu Kamil axtarırdım. Siz onu məndən calaşdırdınız, görüşdürdünüz, onun haqqında məlumat verdiniz. Mən çox təşəkkür edirəm və çox sevindim. Bircə dəqiqə, sizin görüşünüzü də bu studiyada mən eləyəcəm. Ay, nə gözəl, ay, nə gözəl, nə gözəl, nə gözəl. Çox təşəkkür edirəm. Nigar xanım, mən Kəmalə xanımın sığınacağı ilə işləyirəm, sizlə də işləyirəm və xahiş edirəm. Orada nəyə bu uşaqların ehtiyacı olsa, bax, bütün dost tanışlarıma, indi Qazaxıstandan mənə baxırdı Gülyabad, həmən deyir, xoş gedəm xanım, bilirəm 25 illiyini deyəsən, nə olar, mənə dinən mən belə edeyim. Xahiş edirəm sizdən, nə olsa, mən o uşaqların, mən də bir anasıyam. Çox sağ olun, xoş gedəm. Mən demirəm ki, mənim milyonlarım var, yoxdur. Bilirəm. Amma mənim... Milyonlara dəyən ürəyim var, maşallah. Desəz ki, o hər şeydir. Desəz ki, gələcəksən o uşağa baxacaqsan, bax, and olsun göydəki Allaha. Gələcəm gecəni də onlarla keçirəcəm. İnşallah. Gücüm nəyə yetirsə edəcəm, xahiş edirəm. İnşallah. İlk mənə deyin həmişə nə olan. Xoş gələm xanım, bir arzum var ümid yerinə bağlı. İstəyirdim ki, nənələr dəvət eləyə ümid yerinə, növbə ilə gəlib gecələr bu uşaqlara laylay çalsınlar. Çünki bu evlərdə yaşayan uşaqların laylaya çox ehtiyacı var. İlk laylay mən gəlirəm. Birinci siz gəlirsiniz. İlk laylay ümid yerində mənə. Nə vaxt gəlim? Nə vaxt istəsiniz? Bu bayram ərəfəsində gəlirəm. Əssalam. Nə olsun? Nə olsun? Birinci mən gəlirəm. Anladı da. Bəli, bircə dəqiqə gözünüz Zahid mənim nəsə deyir? Nigar xanım təkdir, məzunların sayı çoxdur. Nigar xanım hamını axtara bilməz. Hər kəs Nigar xanım axtarmalıdır. Buna görə Nigar xanımın ümid yerində məzunlar birliyi yaratmaq lazımdır. Və kamili məzunlar birliyinin sədri qoymaq lazımdır. O ətrafda birləşsinlər, asasasa. Çox gözəl bir ideya. Onlar bir-birinə sahib çıxsınlar, bir-birinə yaxşı şəbəkə qursunlar və bir elmi nəşriniz də olsun. O elmi nəşrdə bunların gələcəkdə maarifləndirməsi üçün, gələcəkdə işıq yoluna getməsi üçün yaxşı, gözəl yazılar, publistik yazılar olsun. İnşallah, reklamlarımız var. Bu arada bizim davam edir verilişə, tamaşaçılar, çox maraqlı bir efir izləyəcəksiniz. Ona görə kanalı dəyişməyin, reklamlara ayrılıq və qayıdırıq. Xoş qədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib? Xeyr. Öldürmüsünüz? Xeyr. Bəlkə ana doğru deyil, onun qızı yaşayır. Şəbnəm ölüb, yoxsa öldürülüb. Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri, əllər. Birazdan səni axtarıram da. Məlumatımız vardı, deyil. İnşallah dedi, yaxşı. Davam edirik. Bu Nigar xanımın uşaqlarından sonra bir də mənim Şəbnəmim, bilirsiniz. İndi danışacağıq nələr var, özünüz bilirsiniz. Daha böyük şeylər var. Yəni, məncə... Sadəcə bir dənə tamaşaçılarından bircə dənə xahiş eləyəcəm ki, xahiş edirəm məni, həmişə çalışın ki, qoruyun pisliklərdən. Hə, xoş qədəminiz. Vallahi, hə, gerçəkdən dualarınıza ehtiyacım var. Olsun. Dualarım səninlədir. Təşəkkür edirəm. İnsanlara kömək edən insanları hər zaman sevin, dostlar. Mərhəmət hissi qəlbində olan insanları sevin, dostlar. Bu xanım nə qədər insanlara yardım edir?
Nə qədər. Baxın, bəziləri reklam, elə ki, veriliş bitdi, hamı çəkilir öz evinə. İnanın mən, Arzu xanım. Mən Türkiyədən zəng eləmişəm ki, qazimiz gəlib, qazimizin uşağı gəlib, şəhidimizin yaxını gəlib, deyib baş üstə xoş gedəm xanım. Demişəm ki, efir başlayanda onları verərəm efirə. Deyib xoş gedəm xanım, ehtiyacım yoxdur. Bu bizim borcumuzdur. Mən sizə təşəkkür edirəm, Zəhra xanım. Mən sizə təşəkkür edirəm. Və Allahdan tək istəyim budur ki, hər zaman burada olasın. Amin, inşallah. Allah sizi pisliklərdən qorusun. Amin, sizdən bayəm. Çox sağ olun. Və gəldi. Nə tər gəlirsə mən qorxumdan yıxıldım. Zəhra xanım, necə bunu qoy gətirin mikrofon? Elşad yadıma düşdü. Deyirəm, sən o tərəfdən... Bilirəm, can. Allah sizi, hə, nə verir, dünya durduqsa, sizi Allah saf canınıza versin. Siz ki, böyle... Ora, bax, sənin o gözəl yüzünü görsünlər. Aha. Siz ki, belə həkimləri bizə tanıtdırdınız. Mənim uşağım 30 ildir mən yollar gəlsinmişdim, yollar yoruğun olmuşdum. Bunun sayəsində uşağım o qədər başında yaddaş, ona panikata, ona hər bir şey, hər, hər şey... O, bunun sayəsindən mənim uşağım indi həyata yaqarlı belə bir hə. Allah bunun, sənin Allah birinci, sən ki belə həkimləri çağırdırsan, üzə çağırdırsan hə. Allah səni dünya durduqsan, balaları saxlasın Allah səni. Allah bunu da Allah, bu həkimə Allah bizim üstümüzə nəsib eləməz. Çox sağ ol. Çünki nəyə görə ki, bu, o qədər bu, mənə başa düşdü bu həkim, o qədər mənə başa düşdü. Çox sağ ol, mən çox şad oldum, əsas indi yaxşıdır. Hətta mənim yol puluma da bu verirdi mi? Yol puluna belə verir. Dərmanlarını belə alır Zahid müəllim bəzi. Mən o qədər təşəkkür deyərəm ki, o qədər deyərəm ki, dünya durduqsa. Allah belə həkimləri bizim üstümüzə nəsib eləməsin. Çox Allah belə həkimlərini də bizə çox görməsin. Allah nə dedim. Çox sağ ol. Çox sağ ol, anacan. Allah yaxşı yol sənə. Sağ ol. Ağlama. Minnətdarıq. Təşəkkür edirik gəldiyiniz. Sən də nə tədim. Sən onu sağ eləsin. Balaları saxlasın. Yoldaşı saxlasın ki, sən ki belə həkimləri üzə çağırırsan, bizə tanıtdırırsan. Sağ ol. Allah sağ ol. Çox sağ ol. Sağ ol. Çox sağ ol. Çox təşəkkür edirəm Jailə xanım. Minnətdaram sizə. Bu təşəkkürləri eşitmək mənim üçün xoşdur və daim aksiyalarını həyata keçirir bu xanım. Heç vaxt uf demədən bütün aksiyalarını apardı və yenə də aksiyaları, bax, sabahda işdə olacaqlar, bütün komanda çalışacaq. 050-363-10-02, 050-363-10-02-yə zəng edin, bu gözəl xanımın aksiyalarında iştirak edin. Var mı bugün gələn? Bu, indi deyəcək, studiya deyəcək ki, bütün hamısı nevroloji problemi olan. Vallahi indi çevremizdə o qədər pisliklər baş verir ki, daha psixoloji, nevroloji problemi olanlar çoxdur. Deməli, sabah saat 11-də Jailə xanımın mərkəzinə gedirsiniz. Jailə xanım, çəkib atın ha mənə onları. Mən səhər 7-də işləyəm, 7-dən gələ bilərlər. Saat 7-dən, hər gün səhər saat 7-də Jailə xanım işində. Axşama qədər. Ona görə gedə bilərsiniz. Əl-Osman bəy, var mı sizə təşəkkür? Sujeti var, izləyək onu da, çünki vaxtımız çox qısadır. Rəhmət Səbuhi, Sərimoğlu, 1997 təvəllüdüm. Şikayətim yox ki, bel ağrısıdır. Düz qılçam bıram, bırama kimi ağrı. Ayağın ən çox bölgələri buradır. Bıra, bir də deyib, bax, bıra. Gecələr yata bilmirəm, ağrıdan dururam. Otura bilmirəm, çox qala bilmirəm oturaqlı. Əməliyyatımız artıq qurtarmaq üzrədir. Xəstəmizin beynində çox böyük bir hücrə xaric elədik. Özünü necə hiss edirsən? Necədir vəziyyətin? Yaxşıyam. Əməliyyat vaxtı ağrı hiss edirdinmi? Xeyr. Özünü necə hiss edirsən hal-hazırda? Özümü hal-hazırda çox gözəl hiss edirəm. Axşam da elə gözəl yatmışam ki, heç kim mənə durğu zəmiyyə. Birin üç aydan sonra belə gözəl bir yuxunu mən yatdım. Üç ay ərzində əməliyyatdan qorxurdunmu sən əməliyyat olarak? Bəli. Deyirdim, axırı çox olar, nə bilim. Heç mən o zaman heç elə bilirəm ki, təməliyyətə başlanılmayıb. Heç bir şey istəyirəmədim. Allah şəfa versin, keçmiş olsun. Çox sağ ol, həkim. Allah canınızı sağ eləsin. Allah sizi qorusun. Gəlin bir Əl-Osman bəyə alqışlayaq. Mən çox təşəkkür edirəm Əl-Osman bəy sizə. Sağ olun, insanlara yardım edirsiniz.
Mərhəmətli insanları sevirəm, o cümlədən də sizi ki, siz insanlara kömək edirsiniz. Buradan neçə dəfə elə studiyadan götürdükləriniz var. Yenə gələn var mı Əl Osman bəyin yanına? Əl Osman bəy, görürsünüz mü? Neçə nəfər gəlir? Nə vaxt gəlsinlər yanınıza? Mikrofonunuz var mı yanınızda? Zəhmət olmasa, Rəhli xan. Sizdə iki tək evladı var, çətinliklə yaşayır. Evladını gələn həftə, bu həftə gətirəcəm, mən baxacağım inşallah. Nə bacarsan, dəstək olacaq inşallah. Halaldır sizə, valla. Çox təşəkkür edirəm. Çox sağ olun. Və bu arada qeyd edeyim ki, bazar günü Lənkərandayam. Sayın profesorum, sizi özəl qonağım olaraq, fəxri qonağım olaraq Lənkərana dəvət edirəm. Çünki orada çox böyük bir psixoloji mərkəz açılır. Özdə pulsuz aksiyalar, mayinələr, hamısı pulsuz demişəm olsun. Mən gəlirəmsə, hər şey pulsuz olacaq. Uşağınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, ailə daxili sorunlarınız, psixoloji problemləriniz varsa, nə inirsiniz? Elə bax, bu dəqiqə 050-551-0147. Zəng eləyin 050-551-0147-yə Lənkəranda bazar günü pulsuz müayinələrdir. Bakıda da sabah, Bakıdakı bölümümüzdə, nömrə 1 psixologiya mərkəzinin Bakıdakı bölümündə də pulsuz aksiyalardır. Sizin üçün psixoloji problemi olan, uşağı autizm olan, kəkəliyən, yaddaşında, nitqində problemi olan varsa, sabah da Bakıdakı aksiyamızda iştirak eləsin 051-563-0147, təkrar edirəm, 051-563-0147 əlaqə nömrəsidir. Bu iki həm Lənkəranda, həm Bakıdakı aksiya sizlər üçündür və mən söz vermişdim axı ki, Batı Göz Klinikasına, Qurtuluş bəy, heç konuşmadınız ha? Heç olmasa Zeynəblə bir arada konuşardınız. İyilikdən, mərhəmətdən Dilavər hocam, Profesör Dilavər hocam olsaydı, İndi nə konuşmuşdu, nə konuşmuşdu? Siz deyəsən ancaq işlə. Gəlsin bura bizim, Mədinə xanım gəlsin. Batı gözün uzman doktorlarından biri gəlir bura. Gəlin alqışlayaq. Mədinə xanım, Türkiyədə çalışan uzman doktorlarımızdan, Dilavər hoca kimi professorımızın yetişdirdiyi tələbələrdən biri. Mədinə Fərziyeva, bugünləri... Bilirsiniz də, il boyu 100 nəfəri pulsuz əməliyyat edəcəyik. Onlardan qalxın ayağa, qalxın. Bu tərəfdə də kim varsa, rejissorumuz da göstərsin. Neçə nəfər oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 21 nəfər. Çox gözəl. 21 nəfəri yarın müayinə... Ondan sonra hansını da əməliyyat edəcəksinizsə, mənə deyəcəksiniz. Tamam, oldu. İlk 100 nəfərdən 21 nəfər, amma bilmirəm hansının əməliyyatı nə, onu artıq professorlar qərar verəcəkdir. Və Mədinə xanım da oradadır, bizim uzman doktorumuz, Türkiyədə çalışmış, bizim, baxın, bu, belə deyək, baxırsınız, çox zərif də, amma Dilavər hoca bilirsiniz nə deyir? Deyir, o bir professordur, professor, o cür. İzmirdə, hə? İzmiri. Bəli, orada işləmişəm, Batı Gözdə. Batı Gözdə, İzmirdə çalışıb. Mikrofonu yaxın ki, Mədinə xan, bu bizim əsri doktorlarımızdan. Ay Allah, o cür Batı Gözdəki professorların yanındakı uzmanlar da belə olacaq da. Efirdən sonra yazırsınız, indi gözləyin. Böyük məmnuniyyətlə, oldu. Sağ olun. Sağ olun. Çox təşəkkür edirəm, Mədinə xanım. Bizim dəyərli doktorumuzu, uzman doktorumuzu, Batı Gözün uzman doktoruna alqışlayaq və... Mənə bu yardımlarda, aksiyalarda kömək eləyən Batı Göz Klinikasına təşəkkür edirəm. Hə? Mən məhətlə, o danışır. Adətən belə uzmanlar danışmır. Əməllərinlə, əməl sahibidirlər. Təşəkkür edirəm. İş ortaya qoyurlar da, iş ortaya qoyurlar. Bəli, bəli. Onların danışığı işlərindədir Zahid müəllim. Xidməti verəcək insanlar, bəli. Bu insanlar, siz bilirsiniz, Batı Gözdə siz özünüz Türkiyədə təhsil almışsınız. Siz özünüz Türkiyə kimi ölkənin professorlarına, dörd ölkənin biri də Türkiyədir. Siz bilirsiniz ki, Zahid müəllim, oranın bir professoru nə deməkdir? Universitetlərdə dərs deyən professorlar bugün Batı Gözdədir. Ona görə mən indi heç çəkinmədən hamıya deyirəm. Göz əməliyyatına ehtiyacım var. Qardaşım, hara gedəcəksin?
Profesorun yanına git de, müəllimin yanına git. Müəllimin, o qədər. Xoşqədəm Hidayət qızı İsveçdə nələrin üstünü açdı? Qız intihar etməyib. Xeyr. Öldürmüsüz. Xeyr. Bəlkə ana doğru deyil, onun qızı yaşayır. Şəbnəm ölüb, yoxsa öldürülüb? Alnındakı xəsarət, qolundakı xəsarətlər, böyrəyin üstündə təpik yeri, əllər. Birazdan səni axtarıram da. Sponsorlarımıza təşəkkür edirəm. Batı Göz Klinikasında mart ayının sonuna kimi çox böyük bir deməli aksiya keçirilir. Professorların, Türkiyənin o məşhur professorlarının müayinəsi təsəvvür eləyin. 50 manatdan, professor 50 manatdan müayinə eləyir. Bu nə üçündür? Sizlər üçündür. 50 manatdan 25 manata indirilib. Xanımlar üçün isə nə az, nə çox. 6 gün o 25 manatdan da aşağı müayinələr keçiriləcəkdir. 6-sı, 7-si, 8-i, 9-u, 10-u, 11-i, 12-si. Gedirsiniz, xanımlar uşaqlarınızla bərabər bu indirimlərdən yararlanırsınız. Türkiyənin ən məşhur professorlarıdır. 070-310-40-33, 012-310-40-33, əlaqə nömrə. Jailə xanım Qarayevaya təşəkkür edirəm. Bizim dəyərli nevroloqumuz sabahda çalışırlar. Bütün nevroloji problemlər, epilepsiya, migren, beyin qan dövranı pozğunluqlar, yəni bütün nevroloji problemlərinizlə bağlı 050-363-10-02-yə zəng edə bilərsiniz. Travmatoloq ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm. Kök hüceyrə istəyənlər, diz, but, çanaq, endoprotez əməliyyatları istəyənlər Türkiyənin ən məşhur ortopedinin yanına gedin və sabahda gənc Gəncədə olacaqdır. Mahmud bilir. 050-994-98-90 050-994-98-90 əlaqə nömrəsidir. Uzman roloq, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Kişi sonsuzluğundan əziyyət çəkənlər, böyrək daşı problemi olanlar 055-694-40-50-yə zəng edə bilərlər. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Mart ayının 11-də olacaqdır Lənkəranda. 10 il, 20 il, 30 il uşağı olmayanlar 050-455-82-82-yə zəng edə bilərlər. Gülşən Dikmənə, oftalmoloqumuza təşəkkür edirəm. Türkiyədə çalışıb bilirsiniz, Hindistanda ixtisaslaşıb, Azərbaycanın bir nömrəli göz doktorlarından biridir. 800 manatdır ki, gözün eqzimer lazer əməliyyatı 055-352-55-77 əlaqə nömrəsidir. Zob doktorumuza təşəkkür edirəm. Xəqani Həsənova sabah Gəncədə olacaq. 050-603-81-82 İlğıma təşəkkür edirəm. Qeyd edeyim ki, ən keyfiyyətli Ədəbiyyatlar ilğımdadır. Darenkaya təşəkkür edirəm. Qeyd edeyim ki, hər zövqə uyğun, hər yaş qrupuna xitab edən yumşaq və dadlı kekslər Darenkaya məxsusdur. Aytən Əliyevaya təşəkkür edirəm. Kök hüceyrə üzrə mütəxəssisimiz. Çox böyük aksiyalar gedir. Bir diz oynağı ödənişli, ikinci diz oynağı hədiyyədir sizin üçün. 050-677-00-26 nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. Medera Hospitalına təşəkkür edirəm. Bizim dəyərlimiz burada əyləşib. Əl Osman Qədimbəyli 055-296-66-68 Alqoloqumuz doktor Bəhruz Məmmədova təşəkkür edirəm. Sabah birisi gün Qəbələdə olacaq 077-376-85-00 Nəhayət ki, mənə deyirlər ki, sən bu sponsor haqqında məlumatlar o qədər sürətlə oxuyursan. Hətta bir sponsorumuz mənə dedi ki, deyir, o qədər ürəkdən, o qədər gözəl təqdim edirsən ki, elə bil atanın obyektidir. Mən də sürətlə gedirəm. Hamı sizi sevirəm, baxın, verişdə hamı istəyir ki, bu verişdə reklam versin. Amma reklamda da çoxdur. Mümkün deyil, futbol olsun, Bəli. Hər bir sahənin maliyyələşməsi olması gərəkir. O baxımdan da bu proqramın güclənməsi, İsveçə getməsi, Bəli. Rusiyadan əlaqələrin gücləndirilməsi, bütün bunlar maliyyə vəsait tələb edir. Çox təşəkkür edirəm. Və mən düşünürəm ki, o vəsaitlər azdır. Çox azdır. Türkiyədə bilirsiniz daha. Bəli, bəli. Həqiqətən də televiziya, siz bilsəniz, siz özünüz həm operatorsunuz, həm rejissorsunuz, həm aparıcısınız.
Halbuki ayrılıkta bunları görecek insanlar olması gerekiyor. Bakın Zahid Bey, bu studiya var ha. Bu studiyanın hazırlanması için televizyamız o kadar büyük bir maliye koyubdu bura ki. Yani ona göre neyse, hiç ben çok danışmayayım ama bilin ki ne yaxşı ki sponsorlarımız var ve biz onlarla da güçlüyük. İndicə mən 21 nəfərin ilk 100 nəfərdən 21 göz əməliyyatı olacaqdır. Bu arada bu arada mən düşünürəm ki bizim hörmətli İngər xanıma sponsorlar dəstək olsun. Olurlar. Bəli, olurlar. Bəli, bəli. Bəli, bəli. Sponsor dəstəyi. Bəli, olurlar, yenə də olsunlar, gözləyirsiniz. Və bu arada mən qeyd edeyim ki, əziz tamaşaçılar, elə ən böyük, bax sabahları böyük, mən aksiyaları bir-bir çəkdim də, dedim harada olacaq, Jale xanımın yanında sabah aksiyadır, nömrə 1-in Bakı şöbəsində böyük aksiyadır, valideynlər, uşaqlarınızı götürün, aparın, pulsuz müayinələrdə iştirak edin, 051-563-0147, təkrar edirəm, 051-563-0147, amma indi Zeynəbə keçəkmi? Zeynəb, götür mikrofonu. Evet. Atan sənə çox şeyi yalan deyibdi. Yalan veribdi. Bəli. Babanız çox şeyi gizlətmiş sizdən. Mesela. Cavidan, baban kendisi açıklayacak her şeyi. Gel bura. Bacısı fevral ayının 19'unda kaynana ve kayın tarafından vahşicesine dövülen... Götür mikrofonu. Yok yok, oturmağa ihtiyaç yoktu. Götür mikrofonu. Hazırsa mı haberimi? Birce bacın kalıp he senin. Yoxsa neçə bacım var mikrofonu? İki bacım. İki bacım var. Bacını sağ tapdım. Çok sağ olun. Çok ağır vəziyyətdə xəstəxanada. Bacın çok ağır vəziyyətdə xəstəxanadadır. Belki de son günleridir. Duana ihtiyacı var. Çok ağır vəziyyətdədir. Xəstəxanadadır. Mən istəyirəm ki, mikrofonu qoy, çıx. Bizim əməkdaşlarımız. Belki de inşallah gecikmərik. Ama sənin səsini eşitmək istəyirəm. İçimde akar tüm gözyaşlarım kıyılara. Sabine Hanım'ın yanına git. Boşluğa salmışım, kendime el olmuşum, dokunmayın ağlarım. Türkiye'de tapdım. Onun bacısını Türkiye'de tapdım. 33 yaşlı kadına bak, saçına bak, başına bak. Elə bil ki 60-70 yaşında kadın da. Böyle şey olar mı? Ay hanım. Bir kadın da bir kadına bu zulümleri verer mi?
Elə bilmə ki, Məhəmmədin gəlin də danışdı mənə və mən Anarı gözləyirəm. Anar hələ ki gəlib çıxmayıb. O mənə söz verdi ki, bu gün studiyada olacaq. Ancaq bu iş üçün bir vəkil ayırdıq. Çünki siz Elşad kimi iddialısınız ki, qəbir açılsın. Səbirli ol. Mənim qardaşım özünə araşdırmalarınız gedir. Səbirli ol. Səbirli ol. Zeynəb. Zeynəbin bacısıyam dedi, studiyamıza gəldi. O da illər öncə bir xanım tərəfindən eyni sənin taleyin atılıbdı. Mən onu görərkən, inanın mənə, şok yaşadım. Elə bil ki, əkizdilər. Təsəvvür edirsiniz, Zeynəb və bacısı. Bacısı hələ deməyim, çünki 5 nəfərin DNA testi verilibdir. Bu hadisə ilə bağlı, bu işlə bağlı efirə hələ çıxarmadığımız Rəhlə xanımı çıxaq, 4 nəfərin DNA testi verilibdir. Çünki 30 il əvvəl nə ana adı, nə soyadı, heç bir şey yoxdur Arzu xanım. Başqa cür necə? Yalnız bu həyat hekayəsini xatırlayıb bizə zəng edə bilərdilər və onun 4-ünün DNA testi verildi. Yalnız o qız DNA testinə getmədi. Dedi ki, mən əminəm. Zeynəb mənim bacımdır. Zeynəb, səninlə ilk mənim otağımda görüşmək istəyir. Gidək. Nə oldu? Vodu. Ha, su istəyir. Su gətir. Baş sponsor Batı Göz Klinikası, xüsusi sponsor Medera Hospital, sponsorlar uzman uroloq Bəxtiyar Hüseynov, nevropatoloq Jalə Qarayeva, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetiks Klinikası, Aytən Sonsuzluq Mərkəzi, oftalmoloq cərrah Gülşən Dikmən, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, travmatoloq ortoped cərrah Mahmud Bilir. İlğım ədviyyatları nömrə 1 psixologiya mərkəzi və Darenka Şirniyyat məhsullarının təqdimatında səni axtarır amma baxdınız.